kədərsiz, həm ürəksiz adamları bu dünyanın tək özünə çox gərəkli adamları. Qışları, nə yayları. Bir də ayıldım, gördüm ki, saç ağarı, illər şey uçub gedib. Bəli, bəli, o illəri çiynimdə gəzdirdi. Elədir, elədir. Nə olsun, axırda belimi püşdülər, yox olub getdilər. Hə, hə, hə. Yox olub getdilər. Demə, demə, demə. İndi o illəri yaşamaqdan ötürü insana yeni bir ömür lazımdır. O da mənim əlimdən gəlməz, bacarmaram. Ay, oy, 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 elə deməyin, zaman müəllim. Maşallah, bu zamanın qovğalarında yenə yaxşı qalmışsın. Professor, hardan yaxşı qalmışam? Cavan uşaqlarımız, nəvələrimiz hamısı şəhid olub getdilər. Nə yaxşı. Hər dəfə bu atəşkəs pozulanda elə bilirəm o güllələr mənə deyir, mənə. Sonra gəlirəm evə, Turalın məktublarına baxıram, yenə yenidən dirilirəm. Dayan, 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 Tural bəyəm əskərlikdədir. Ha, elə o gedəndir, gedmişdir. Hə, da o yadımda. Ha, Moskvada qulluq edirdi. Ha, sonra bu Qarabağ məsələsi ki başlandı, aləm qaçdı bir-birinə, qayıtdı, gəldi, getdi Qarabağa. Dedi, Qarabağ azad olmayınca qayıtmayacaq. Dedi də, elədi də.
qayıtmadı. Halal olsun. Halal olsun belə oğula. Bəli. Professor, sən nə qədər yer gəzmisən bilərsən, nə? Bu müharibə nə vaxt qutaracaq? Bütün oğullarımız bax o tural kimi fikirləşəndə biz nə vaxt fikirləşəcəklər, nə vaxt? Deyə bilmərəm, amma o gün gələcək, mütləq gələcək. Gələcək, gələcək, mən də bilirəm gələcək, mütləq. O vaxt mən buradan payi piyada Qarabağa gedib, onun torpağını diş çöküb öpəcəyəm. Qalxın, qalxın zaman müəllim, qalxın. Yaman dəyişmisiniz zaman müəllim, yaman. Mən dəyişməmişəm, professor. Zamanə özü dəyişib. Hə, elədir. Zamanə özü dəyişib, özü. Elədir. Azərbaycanı kurort diyarına çevirmək istəyirdik. Əsrin əvvəlində Zəngəzur boyda bir mahalı itirdik. Əsrin sonunda da bu Qarabağ problemi. Bizi attım gətirdilər bugünə. O qədər yalan falan danışdılar. O qədər riyakarlıq elədilər ki, dünyada saf nə varsa dözmədi buna. Ona görə də Allahın qəzəbinə gəldik. Bax, bunlar bizə dərs olmalıdır, dərs. Dərs olmalıdır, dərs. Professor, gör nə vaxtı səni görürüm. Biraz özündən danış, görürüm, neyirsən, harada işləyirsən. Əşi özümdən nə danışmıyır? Bu, yaxında bir xarici firma var. Elə orada tərcüməçiliklə məşğulam. Necə? Tərcümə. Tərcüməçilik? Ha. Ah, hara baxın bu dünyanın adamları, hara baxın. Sən boyda alim tərcüməçiliyə girin. Özlə hansı bir firmada? Zaman müəllim, mən buna tərcüm eləmirəm. Ki bu tərcüməçilik də bir sənətdir. Mən bilmirəm, və sən boyda alimin yeri boş qalıb, buna nə deyirsən? Yox, yox, hərdən məqalələr yazıram. Yazıram. Mən oxumuram, mənə rast gəlmir. Hələ çapı vermirəm. Bilirsən, indi insanların dərdi, kurort dərdi deyil. İnşallah torpaqlarımızı qaytararıq, bax onda qaydarıq bu məsələyə, inşallah. Vay dərdi. Elə necə var, elə də qalmışsan, xəsiyyətin heç dəyişmir ki, elə haman qoşqarsan. Yaxşı, məvacibin necə, bir təhər dolanırsan? Belə, pis deyil, bir təhər dolanırdı. Dolanırsan, teki olsun, ev məsələn necə düzəldi? Ev ala bildi? Yaxşı, deyil. Yox, ev məsələsi düzəlmədi. Düzəlmədi. Yox, elə həmin yataqxanada qalıram. Qaçqınlarla bir yerdə, yaxşı adam var. Fikir olsun, fikir olsun. Elə ona görə meydanlarda yatırdı. Yox, yox, zaman müəllim, o meydanlarda yatmağıma peşman deyiləm. O günləri biz yaşamalıydıq. Əli. Yaşamalıydıq. Hara baxır, hara baxır bu dünyanın adamları, hara? Baxmadıq, əşi, baxmadıq. Hara gedirik, niyə gedirik, niyə? Bəli. Mənə bax, deyirəm, bəlkə qaydaq keçmişə. Bir götür, qoy eləyək. Bəlkə biz indi də bu insanlara lazım ola bildik. Bəli, bəli, o keçən günləri bir-bir varaqlayaq. Bəli. Biz zaman müəllim milli varlığımıza, dilimizə, dinimizə, torpağımıza olan biganəliyə qarşı vuruşmalıydıq. Bəli. Bizim itirdiklərimiz bax o biganəliyin qurbanıdır. Bəli. Əgər öz səhvlərimizi anlamasaq, bəli, düşdüyümüz vəziyyətdən çıxa bilmərik. Bəli, gəl qaydaq keçmişə.
Qayıda. Götür qoy eləyək. Bəli. O günləri yada salaq, yada salaq o günləri. Amma orada başlayır. Ha? Qay haqqı soruşursan ev məsələsi. Ay kişi, yəni belə asan da ya? Yoldaş Əmrahın ərində elə bir çəkmiş olmayıb. İki oğlaqlı, gözəl, görçək, qəşək mənzil. Ver gəlsin. Verdim, götür, apar. Amma deyəm, aparma. Deməli, gerək bir az tərbiyəsən. Üç bəsdir. Üç? Hə. Hə, başa düşdüm. Hə. Hə. Hesablamışsın, neçə litr zoğalar aynıyır o? Zoğal arağıdır ki, ciyi, çölü de ciyi. Amma məsələ bu ki, sən iclas vaxtı. Gəlir ki, yana sən qapının yanında. Gör, gəlsən, görəcəksən. Sekilə bacı. Ay, Sekilə bacı. Bacı Sekilə. Arvadımı ne inirsin? Sen ne var? Ne inirsin Sekinə'ni tezene görüm. Eşi, bir görüm. Televizyonları gönderdik. Aa, elbette. Bu her akşamda yer kesiyor. Hele bu harasıdır. Biz onların atasını odurduk. Ay maşallah. Hele bu harasıdır. Biz onların neslini de yandırırız. Ay maşallah. Hele bu harasıdır. Gel küresine başlıyoruz. Ay maşallah. Onlar olsun bizdir. Maşallah. Aman uçlasma. Dekemeyi yoldaşsan ben zaten. Neçe defa bilmek olarak ay başımda. Ben hiç seni böyle görmemişim. Zaman Melik, Yerkom'un mezun komisyası gece yarıya kadar ahırıncı illerde ev nöbesinde duranların işine meşgul oldu. Demek ki çok garibe bir vaziyet yaranıp. Demek ki iki otaklı mezun nöbesinde üç adamın durmağa hem hukuki hem de menevi hakkı var. Üç adamın? Beni beni. Şahmat yarışında da belə olur. Təəssüf ki, belədir. Bunların üçündən biri əvvəllər növbədə olub. Bəli. İkisi də əvvəllər üç otaqlı növbəsində imiş. Sonradan keçiblər iki otaqlı növbəsinə. İki otaqlı? Bəli, bəli, bəli. Elə niyə? Ona görə ki, ailələri kiçilib. Qocalar bəli. Allah rəhmətinə gedir. Çox təəssüf, çox təəssüf ki, belə olur. Niyə təəssüf deyirsiniz? Niyə təəssüf deyirsiniz? Danışanda bir məntiqinizə fikir verin. Hər gündə min adam ölürsə, min biri dünyaya gəlir. Bizim sosyalist heyetlerimiz... Sosyalist cemiyetinde de ölene bircə gündə verirler. Görürsün. Kulaz yarım yerde, qəbir qazırlar bəs salam. Bəs bu təzə dünyaya gələn necə? Bu nə qədər gözləməlidir? Elə götürə Professor Qoşqar Kəngəlini. Qızı kətdə nənəsinin yanında yaşayır. Arvadı rayon mərkəzində anasının yanında. Özü isə şəhərdə fəhlə yataq. Yaxşı, mən üzr istəyirəm. O burada işləyə-işləyə, o fəhlə yataqxanasına necə düzəlir? Sizi narahat edən elə budur. Bəli. Zəng eləyin, atsınlar yataqxanadan bayrağı. Bir dəqiqə, bir dəqiqə yoldaşlar. Görəsən niyə bəzi alimlərə hüquq dərsi keçməyirlər? Zaman Əsədullayeviç, əgər Qoşqar Kəngərli fəhlə yataqxanasında yaşayırsa, deməli bir nəfər fəhlə qalıb bayırda. Ah, ağıl dəryası, Rəhimə xanım, ağıl dəryası. Amma bir şeyi unudursunuz ki, neçə gənc fəhlə Qoşqar Kəngərli kimi alimə öz mənzilini verər. Bu qanunasız, qanun var, qayda var, sənədlə qədər. Zaman mənim, neçə otaq, neçə mənzildir? Neçə mənzildir? Mən dedim də bir mənzil iki otaqlı artırması da var. Bəli. Bangladeş şəhər masivində. Tamam,
Bir mənzili birinə verərlər. Da niyə deyirsiniz? Mənzil bölgüsü məsələsi müzakirə edirik. Axı bir mənzili nə qədər bölmək olar? Burada adamları bölmək. Adamları bölmək lazım. Ya adamları niyə adamlar yiyə? Yaxşı sən bir yer kom kimi. Bəli. Necə bilirsən, neymiş? Gəlin püş yataq. Əşi, bir kimin vaxtı gətirsə o da aparsın. Bəs hüquq? Bəs hüquq? Bəs o biri ikisi bizi məhkəməyə versə, heç bilirsiniz bizə nə eləyəlim? Bəli! Bizim alamızı atamızı yandıralım. Yaxşı, onda gəlin üçünə də verək. Bəlkə bir ailə kimi hamısı yaşadı, sosialist yataqxanasında, onda yoldaş Əmrahın atasını yandırmazlar. Əşərim et, çox gələk. Atasının görü yaz. Hakeşin o parayım, yaxşı, kışkırma ne, asmaz topakırlar. Yoldaş, sən indiyib, məsləhətini verəcəksin. Necə bilirsən də, neyə bilərsən? Zaman bəli, gəlin soruşaq görə, bu yoldaş Əmrah neçə yaşın deyəm onu? Haa. Bir şey nə daxılın? Yoldaş Əmrah, neçə yaşın deyəm onu, deyin görə. Cavab verəm. Buyurun. Mənim atamın evi olub. Yox, neçə yaşın deyəm onu, onu deyin görə. 22 yaşında necə bəyəm? Amma professor Qoşqar Kəngəlinin yaşı 50-ni keçir. Mən Qoşqar deyiləm. Ola da bilməzsən. Çünki Qoşqar Kəngəlinin ittifaq miqyasında tanınan alimdir. Ömrünü gününü elmə sərf edir. Öz haqqında heç vaxt fikirləşməyib. Adi ev növbəsində durmaq üçün ərizəni mən ona güzünə yazdım. Gördün? Necə? Amma sən hələ tələbəyə ki, nə varmısan? Nəyə görə? Hansı? İşinə görə. Yoldaş Nehmət Səmədzadə. Sizin nə ixtiyarınız var ki, başqasına zorla ərizə yazdırasınız? Siz onun hüquqlarını tapdalayıbsınız. Əmək məcəlləsinin 384-cü bəndinin B bölməsinə görə sizi məsuliyyətə cəlb etmək lazımdır. Zaman Əsədullayeviç, bir də insan institutu oxuyor ya da ev almaq hüququna malikdir. Bəli. Əvrə bilirsinizmi, o vaxt yoldaş Əmrahın ailəsi çox böyük idi. Yaxşı. Xayiş edirəm, bir sualıma da cavab versəm, atam nəçi olub, yoldaş Əmrah. Onu deyir. Niyə lazım? Yox, atası nəçi olub? Niyə lazım? Mənim atam olub, nazir mavi. Ooo, nazir mavi. Dərhal tələbə oğlana 3 otaq ayırdım. Tələbə vaxtı evləndə ona ev almaq yox. Amma professor Qoşqar Kəngəlinin bugünə qədər evi yox. Zaman Əsədullayeviç, görəsən indiyə qədər niyə bu Qoşqar Kəngəli ev almayıb? Nə bilim, valla. Rəhmətli İməmiş deyərdi ki, ağlamayana təpiş yox. O Məmiş də professor idi. Yox, atam. Hey! Dostu olsa demək onun böyüydü. Bir de Kəngərinin Moskvada o qədər dostları var, ona bir günahlayanlar. Dostu da qazanmaq lazımdır yoldaş Əmrah. Gördünüz. Bir də ki, o dostlardan istifadə eləsəydi, çoxdan ev almışdı. Zaman Əsədullayeviç, Qoşqar Kəngərlinin mənzil növbəsi neçənci yerdir? Ve 8-ci yerdir. 8. 8. Qulaqsın mənə. Mümkün olan iş deyil. Bircə adamı biz qabağa atsaq, heç bilirsiniz bizə nə eləyərlər? Atamızı yandırarlar. Amma Qoşqar Kəngəli ev alardı, arvad uşağını bir yerə yığardı. Mən üzr istəyirəm. Sən cavansan, təcrübən azdır. Partizanlıq indiki vaxtda. Heç kimə lazım deyil. Amma partizanlar müharibədə az iş görmür. İndi müharibə deyil. Müharibədir. Yaxşı, yaxşı. Əgər sən hələ tələbə işin ev almışsansa, professor Qoşqar Kəngəlinin bugünə qədər evi yoxdursa, yalnız sənə qarşı müharibədir. Buna danışın. Bəli, yalnız sənə qarşı. Ay balam, sakit olun da, sakit olun, bu olmadan, bu rəsmi idarədir, rəsmi iclas. Biz də rəsmi işlərə baxırız da zaman. Belə olmaz axı, asta-asta, niyə davam edirsiniz axı? İndi sən yer komsan. Bəli. Ne deyirsən fikrimi de biz de görək ne inəriz də. Neçir, məktub yazın, bu mənzili geri qayt. Necə? Siz nə danışın? Qaytarın geri. Zaman Əsədullayeviç, bu nə danışın? Ay, nə bilim, ne deyirlər? Yolda Səmədzadə. Yolda Səmədzadə. Ey, nə? Sən bir axı. Aşı olmadı da. Ne deyirdin? Olmadı, alim adamdı, incitmiyim da. Ne zaman mənim? Yol, belə yaramaz axı. Biz nə deyirdik ya? Ne işləyir? Salam mələkim. Salam mələkim. Bağışlayın, təzə mənzili mənə verirsiniz. Buyurun. Mən soruşuram zaman müəllim, təzə mənzili mənə verirsiniz ya yox? Yoldaş Yerkom. Təzə mənzili Yerkom burada.
Mən sizdən soruşuram zaman məlim, mənə dəqiq deyin. Təzə mənzili mənə verirsiniz ya yox? Yo, partiya təşkilatınız hüquq qazanır. Komissiya bilər də onu da, komissiya baxsın. Komissiya bilər? Komissiya yox. Kollektiv bilər? Bəli. Yox, bir akademiyanın prezidenti bilər. Yox, sən duyardalar. Ha, bıra! Sən, bıra! Sən, bıra! Hə, zaman məlim. Olmadı, iki gün bir miliçiyada işləmişsən, aləmi vurursan birbirine. Zaman məlim, niyə öz fikrinizi açıq demədiniz? Niyə öz fikrinizi açıq demədiniz? Axı siz buranın rəhbərisiniz. Ömrünüzdə bir dəfə öz fikrinizi deyin, öz sözünüzü deyin. Ya xeyir olsun, ya şər, fərqi yoxdur. İndiyə görüm, evi kimə vermək istəyirsiniz? Mən də sol çəkim qutartım gəlsinlər. Belədir, zəyi yoldaşlar. Bəli. Partiya təşkilatı. Mən. Siz yerli... Komitənin sədri. Bəli. Yığılım, məsləhətləşin. Amma... Kimə bir söz, mən baxım... Şikayətsiz olsa, özü cavab deyirsiniz. Salam bəy, mən özüm cavab deyirsiniz. Mən sizin yeriniz olsaydım... Təklif eləyərdim ki, Nemət Səmədzadə otağı tərk eləsin. Nemət, bəsdir də. Kim razında xahiş edir, mən qalır. Yox, elədir mən yaxın. Sonra da keç olsa, yuxarıya məhdib yazardım, canım qaytarım bu mənzili geri. Verin bir pəhlə ailəsinə. Əmək qabazında, müharibə veteranında. Onda adınız yaxşılığa çəkilərdi, mərzələrə düşərdi. Zaman mədəm, amma sizin yerdə olsaydım, elə bu dəqiqə ərzəni yazıb çıxardım. Nə danışırsan sən? Amma gedəmişdən qabaq bu yoldaş Əmrahın əmrini verər. Ona yerəşir. Bu olmaz. İnisiz qalıb başlı başına. Çevir tatıb, vur tatı yolu. Yo, olmadı. İnisizdə təzə bina vermək istəyirlər. Kabinetləri bölə bilməyəcəksən, qorxub etiraz edirsiniz. Kəngərlini mükafata təqdim eləmək istəyirlər. Paşayevdən qorxursunuz. Bu yoldaş Əmrahın. Aşnasının maaşını hər 6 aydan bir artırırsınız ki, yuxarıdakı dayısına sizdən xoş söz desin. Yenə deyin. Onun qabağına, aləm vuracaq. Aşnası? Yox, Hüquqə xan. Hüquqə xan, siz... Yoldaş Neymət Səmədzadə. Bəli. Siz aşnası deyəndə kimi nəzərdə tutursunuz? Yox, Hüquqə xan. Siz ictimai yerdəsiniz. İctimai yerdə şəxsi münasibətlərə toxunmaq qəti qadağandır. Siz! Yoldaş, Əmrah! Hüquqa xan! Yaxşı! Hüquqa xan! Sən qabrini qalxın, sonu sana bilirəm, Yaxşı, sakit olun. Olmaz, daha bulmaya zaman lazım. Hələ geç deyin. Özünüz demişsən, 19 yaşından rəhbər işdəsiniz. Valla, billah sizə fərdi pensiya verəcəklər. Billah verəcəklər. Ərzəni yazın, keçin başqa birinin üstə. Ay oğul! Sən elə bilirsən, mən bura öz xoşumla gəlmişəm. Məni bura partiyə təyin edin. Bəli! Məni burdan partiyə çıxada bilər. Yoldaş. Yaramaz belə işlər axı. Yoldaş. Bir də sən məni bura təyin eləməmişsən. Mənim haqqımda belə fikirdə olursan sən. Yoldaş. Elə bilirsən, mən bura gələndə səndən soruşublar ki, çıxardadır da səndən soruşsunlar. Yaramaz belə. Yoldaş. Cavansan. Yoldaş, Nemət Səmədzadə. Bəli. Sizin nə ixtiyarınız var ki, direktorluq nimanklaturasını müzakirə eləyəsiniz? Zaman Əsədullayeviç, mən təklif eləyirəm ki, bu məsələnin müzakirəsi qutarsın. Bəli, çox sağ olun. Zaman müəllim. Qutarım, mənim ancaq sizdən bir xahişim var. Buyurun, buyurun. Bu bir şəxsi xahişdir. Buyurun. Mən istəyirəm ki, siz akademiyanın prezidenti ilə danışasınız. Bəli. Bizim institutda bir balaca hüquq kursu keçir. Əla, əla. Çünki bəzi alimlərin buna ehtiyacı var. Bəli, bəli. Çox ehtiyacı var. Əsas mənbəri də sizlə bu yoldaş Əmrah tədris edəcəm. Bəli, bəli, bəli. Bəli, zaman. Yoldaş Şəbbəzadə, axı, sən cavan nə lazım? Bəli, görürsünüz. Gəl, gəl. Necə adamlar başvurdur? O belə. Bəli, eşidirəm. Kim? Ha, oldu, oldu, gözləyirəm, gözləyirəm. Bəli, oldu. Başdı, bəli, oldu, başdı, oldu, bəli, başdı. Siz əyləşin, məni təcili çağırın, gəlin. Zaman Əsədullayeviç. Bəli. Sluşi. Sizin institutda bir mənzil ayırdıq ki, kollektiviniz daha da yaxşı işləsin. Bəli.
planları, tapşırıqları, öhdəlikləri vaxtından əvvəl yerinə yetirsin. Nitaqli. Bəli, təsir. Sluşi, sizin o institutun həyətində bir gözəl xamam tikdirdik. Bəli, çox sağ olun, çox sağ olun. Alimlərimiz hamısı çimir, tərtəmizdirlər. Çox sağ olun, Allah canınızı sağ eləsin. Sluşi. Bəli. Siz hələ də təmizlənmirsiniz. Niyə? O mənzil məsələsi nə olan işdir ki, hələ də həll eləyə bilmirsiniz? Amma mənzil, keşək o mənzili bizə verməyidilər. Mənzil məsələsi... Sluşi, siz hansı dildə danışırsınız? Mən? Bəli. Hansı dildə? Necə hansı dildə? Dədə-babamın dilində. Kakoy dədə-babamın dili. Nikakoy! Dədə-babamın dili. Bəli, Nikakoy dədə-babamın dili. Bizim! Bəli. Bir dilimiz var. Bəli. Partiyanın dili. Bəli. Böyük Lenin dili. Bəli. Siz... Ben de o dilen de babamızın diliydi. Leylinin dili. Çok sağ ol. Bu dilde danışandan sonra... Ben... Eta... Servan Karadaklı... Ben... Sluşi, Küveyt'e gitmez lan. Geçer. Gitmir. Burada ne? Nece gitmir? Onun gitmir. Adı neydi gitmesi? Görürsünüz. Zaman Esadullahiyeviç. Sizin kolektivden safsiyem haberiniz yoktur. Biz var aslında. Eta... Kızım beni. O Eta'da özü gelmiştir benim yanıma. Qabılıma düşmək istədilər. Bəli. Eta, arvadı ilə, adı nədir onun arvadı ilə? Nəmim, Zadı. Arvadının adı. Adı. Ha, Zadı. Eta, Kati. Eta, Kati. Eta. Madina, Madina. Madina, Madina. Madina, yo, Səkina. Səkina, bu, Səkina, Səkina. Yo, Madina. Madina. Bu, deyirlər ki, bax elə, bostan belə, qoz elə, fındıq belə. Siz bizi ora Küveytə dördünə göndərirsiniz. Bəli. Onlarsa bizi orada 8 il saxlayacaqlar. Sluşi, ciblərində xarici pasport gəzdirirlər. Uçmalıdırlar, getmirlər. Biz yan gedmirlər. Gedmirlər. Yanları yoxdur. Zaman Əsədullayeviç. Sluşi, sizin kollektivin klimatından safsəm xəbəriniz yoxdur. Bir şey yoxdur. Var yoxdur. Var siz, Sluşi, belə eləyin. Bəli. Onların xamsınıyım. Bəli. Çağırırsınız yanınıza. Bəli. Dilə gətirirsiniz. Bəli. Yalvarırsınız. Bəli. Yaxarırsınız. Bəli. Rüşvət verirsiniz. Rüşvət. Nə istəyirsiniz eləyin. Bu Səkinənin mənzil məsələsini tez həll eləyin. Oldu mu? Oldu. Gedirəm kabinetə. Bəli. Orada zənginizi gözləyəcəm. Bəli. Oldu? Oldu. Yes. Paka. Baş. Bəli, Zaman Əsədullayeviç, eşidirəm sizi. Tez ol, mənim yanıma çağırın, gəlsin karvanı, sarvanı. Arvadı, Səkinəni, yox, Mədinəni. Mədinəni. Səkinəni. Mədinəni. Neysə, çağır hər arvadı. Bu dəqiqə, bu dəqiqə, tamam, müəllim, bu dəqiqə. Nə olub, Zaman Əsədullayeviç? Anam deyib bir-birinə, biz gərək indi işimizi, gücümüzü bıraxaq, Səkinənin məsələsi ilə məşğul olaq. Belə də dərd olar, ay kişinin oğlu. Abi, Sarvan niyə belə eləyə bilmirəm? Siyasi rəhbər. Bəli, mən. Sən bilərsən, ha, bəli. O tərəflərdə müharibə zadı yoxdur. Ha, harada? Mərdəkanda. Harada olacaq? Söhbət harada gedir? Kuveytdən. Baş üstə. Deməli belədir. Mən Şüvelana xalam gilə zəng elədim. Xalam Şüvelana... Əlaqəsi var. Deyir ki, Küveytdə sağ-salamatlıqdır. Na. Bizi ilə əlaqələri də pis deyil. Deməli, adam başı gərinə görə dünyada birinci yeri tutur. Neft qatarları zəngindir. Və bu sadıları neftin, məsələ ondakı təbabətdə, deməli, tətbiqi sahəsində çalışmaq istəyirlər. Ona görə də bizdən mütəxəssis istəyirlər. Yoxsa bizim qara qaşımıza, qara gözümüzə aşır olan yoxdur. Və sayıqda ona gedmək istəyən, çoxdur, gelmeyi istiyorlar. Sarvan Bey, buyurun. Sarvan! Bu neyle doldu? Sen niye böyle eliysen? Ha? Ne olur ki? Ne ziyare ne olur ki? Bundan artık ne olacak ki? Ha? Ne ziyare kuvvete gitmek istemirsen? Ha, istemirem de. Niye? Hoşum gelir. Necə xoşun gəlmir? Bəs sən mənə yalvarırdın, adam salırdın, dalımsan. İndi deyirsən xoşum gəlmir?
İndi zəhləm gedir orada. Niyə? Niyə zəhləm gedir? İstəmirəm da. Ne ziyan istəmir? Mən öyrənmək istəyirəm, niyə gelmək istəmirsən? Zaman müəllim, o vaxt ki, mən sizə deyəndə, yalvaranda ki, zaman müəllim, məni göndərin Kuveytə. Bəs onda niyə soruşmurdun ki, ay Sarvan, ay bala, evin işini burada qoyub, niyə gedirsən ora? Doğrudan. Bəli. Onda mən niyə soruşmalıydım ki, gedənlər hərəsi bir xarici maşınla gəlirdilər. Mənim maaşım elə buradadır, püstöv, zaman müəllim. Yaxşı onda bilməmişəm, soruşmamışam, indi soruşuram. Di görüm, niyə gedmək istəmirsən? Evim yoxdur. Ay maşallah. Evim. Dört nəfərdən sığınıb qalmışam qaynanamın bucağında. Güzəldir. Qocanam da bacımın yanında olur. Bildiniz? Ay bala, ay oğul. Sən indi qaynanamın bucağından sürüşüb düşsən yerə. Sənə burada ev verəcəklər. Zaman müəllim, heç olmasa 4-5 il orada adam kimi işləyərəm. Ev növbəmdə burada qalardı yerində. Oradan qayıdan deyilsə sizin yerinizdə olan müdür fikirləşəcəkdi ki, onun işçilərinə ev də lazımdır. Ay, sağ ol. Bəli. Görünə fikirləşir. Bəli. Sağ ol. Mən heç nə fikirləşmirəm. Ay, sağ ol. Ev növbəm çatıbdır. Verirsiniz, gedirəm, vermirsiniz, gedirəm. Sən gedə bilməzsən, artıq cibində ki, bir pasportu olsun. Amma mən bura vətəm. Bəli. Sən başa düş. Sən başa düş. Bəli. Artıq işdən keçib. Sən maxmada gözlüyürlər, oradan da yola getmərsən. Gör, neçə komissiyadan keçmişsən. Mən oradakı komissiyalardan keçə bilərəm. Amma sizin bu ev komissiyasından keçə bilmirəm. Ay, sən xoş otaqlı növbəsin desən. Mənə iki otaqlı növbəsin. İki otaqlı, soğan olsunlar da olsun. Bizə bax. Zaman müəllim, evi mənə verməsəniz, mən Kuveytə gedən deyiləm. Gələk. Oğul, biz sənə görə çalışırıq. Sabah bu söz söhbət gedər çatar şəhər. Bakı komitəsinə neynərsən, ay yazıq. Hə? Aləm deyər bir-birinə. Biz istəyirik ki, sən xoşa xoşluqla gedəsən, biz də bu məsələləri bir-birinə yoluna qoyalım. Mən evi elə özüm üçün, gələcəyim üçün istəyirəm də. Biz də onu deyirik də, gələcəyimizi nəzərə alırıq. Deyirik sənə ki, sən gedginən Kuveytə. Ha, bizə burada, deməli, institutun həyətində yer verirlər. Bəli, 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 biz orada 14, 15, 16 mərtəbəli bina tikəcək. Orada biz sənə lap 5 otaq da veririk. Bəli, bəli. Sərdə, sən onsuz da gedirsən arvadla. Düzdür, elə. Maşallah olsun, arvad olsun. İsti yer olsun, Kuveyt. Bir uşaq da olacaq da. Adın da qoyarsan, El Kuveyt. Necə? Biz də çalışarıq ki, o oradan qaydana qədər onun anası ölməsin. Nədir? Nə anası ölməsin? Anası ölməsin nə məsələ? Bu nədir? Mənim ciddi sözümdür, Zaman Əsədullayeviç. Sən ciddi sözümü elə deyirsən ki, nə ciddi çıxır? Mən demək istədim ki, əgər oradan qayıdana qədər anası ölməsə, onlara 5 otaqlı mənzildə çıxır. Anası xəstədir. Da bunu ağlını başlı deyirsən. Eşidirəm mən səni, Sarvan müəllim. Nə? Müəllim? Müəllim bir sənə, get öf qucağına. Bas bağrına şəkil çək. Mən gör neçə ildir bu institutda işləyirəm. Bəli. Siz mənə birinci dəfədir ki, müəllim deyə müraciət edirsiniz. Hürmətə bax da, get öf qucağına, haqqaqqal adam. Mən bu sözü eşidəndə düzü mənim ətim ürpəşdi. Bəli. Siz zaman müəllim, mənim bu institutda heç bir vəzifəm yoxdur. Mən heç elmi işçi də deyiləm. Mən səhv eləyib bir namizədlik dissertasiyası yazmışam. Səhv eləyib onu Moskvada təsdiq eləyiblər. Səhv eləyib məni indi Kuveytə göndərirlər. Ümumiyyətlə səhv olub, mən anadan olmuşam. Bəlkə elə səhv eləyib sənə Lenin ordenini veriblər. Bəli, elə onu da səhv eləyib mənə veriblər. Sağ ol, valla. Mən elə belə etiraf eşitməmişim. Ha, sən sənin aklında ol. Gör, nə dedin? Bıraq! Qutar da sən, əş, qutar da. Sən bu milisdə işləməyin başından çıxmır, ə? Burayı institutda axı.
Eşkəd ona biraz dərmandan zatdan ver, sakitən olmayayım. Gedir dərman bulur. Zaman Əsədullayeviç, SSR-i deputatı Qasımlı Yoldaş sizin yanınıza gəlmək istəyir. Ona nə cavab verim? Aa, sən nə danışsın? SSR-i deputatını qapıda saxlamaq olar, mən ona nə cavab verim? Ötəzələ bıraq səni! Bu deyə qızım, bu deyə. Bu nə danışır? Yoldaş Qasımlı, buyurun, buyurun. Qəribə sədalar gəlir sinistan. Bəli, doğrudur. Düzə heç gözləməzdi. Nə yemək olar, hər günün öz sədası var. Böyük adamsan. Bəli. Hamilə qadını qışda yataqxanadan bayra atmaq olar. Hamilə? Kimdir o hamilə? Səkinə. Səkinə? Səkinə yox, Mədinə. Mədinə yox. Səkinə, makina çiftdir sizdə. Makina ki? Makina. Makina, Səkinə. Tanıdım, tanıdım, makina. O hamilədir. Bu necə olur, mənim xəbərim olmuyor? Səndən icazə almayıb da, Həsənli. Şiddətli töhmə düşür ona. Yaxşı. Böyük adamsan. Bəli. Hamilə qadını qışda yataqxanadan bayra atmaq olar. Nə yataqxana? Mənim yataqxanam yoxdur. Narxozun yataqxanasından çıxarıblar. Aaa, əlbəttə, gedib-girib xalqın evinə tüp atıblar bayrağı. İş o yerə çatanda adam nə düşün eləyər? Ola bilər, ola bilər. Yaxşı, hamilə deyəndən məzuniyyətdədir? Növbəti məzuniyyətdədir. Növbəti? Bəs o... Yox, bağışlayın, başa düşmədim. Əvvəlcən. Dekret olur, sonra məzuniyyət olur, Bunları mən də yaxşı bilirəm. Məsələni həll eləyib, mənə zəng vurarsan. Mən nə zəng eləyim, nə məsələ, mən neyini maxam? Sənə təzə ev fondu veriblər. Aaa, kaşəç onu verməyəydilər. Həsənli, Səkinə şikayət eləyib ki, evlə təmin olunmasa, bəli. Özünü də məhv eləyəcək, ərini də qarnında çoxşan. Bilirsən bu nə deməkdir? Ha, belə şey olar, şikayət hara eləyəcək? Yuxarı. Necə yuxarı, lan? Yuxarı. Ay, da bunların işi gücü yoxdur, vallaha. Elə şey olar, mən bilən o heç ev növbəsində yoxdur, axı. Bu sənin problemindir. Yox, olmaz. Mənim əlimdə sənəd olmalıdır. Alimlər tökülüb qalıb ev verə bilmirəm. Mən yox, bunu eləyə bilmərəm. Mən bunu eləyə bilmərəm, can. Çay üçün təzə dəmdir. Həsənli. Bəli. Səkinə iki canlı oğlu olar. Bəli. Bir də şikayət eləsə. Bəli. Bilirsən sənə nə eləyərlər? Atamızı yandıralım. Xoşdur, xoşdur, xoşdur. Atamızı yox, ato yandırarlar. Xoşdur, xoşdur. Səkinə məsələsini həll elə. Rəngimi gözləyirəm. Aşı, yox, mən heç nə həll eləyə bilmərəm. Mən ərcəmi vermişəm. Məzuniyyətə çıxıram. Bəlkə də heç qayıtmadım. Ərzəni sonra yazarsan. Dur ayağa! Ərzə yazana bax! Səkinə məsələsini həll elə. Sonra ərzəni yaz, get!
Əgər bilsən, səkinə üçün kim ağız açar? Tirtaq deyərsən yerə. Məsələni həll elə, zəngürü gözləyirəm Həsənli. Sən olasan, bu SSR-in deputatı yıxmadı biz, yala belə də dərd olar. Nə oldu? Haydın! Səkinə hanımə? Evdədir. Nə edir? Yatır. Bura gələnməz? Yox canım, çox ağırdır, çox ağırdır. Bura bax. Sizin evdən bizim minüsüz uzaq olar, yoxsa şəhər parta kondacaq? Bunun məsələyə nə dəxli var? Əgər Səkinə bura gələ bilmirsə, bəs ora necə gedir? Ora şikayətə getmiş. Əvvəl gələk, bura şikayətə gedirdi, sonra ora. İndi də görüm, sən harada yaşayırsın? Evsiz adam harada yaşayır? Küçələrdə. Bəs Səkinə? Deyə, o da mənim bir istiqamiyyədə yatırıq orada. Hüquqa xanım, bunların o şəxsişləri gətirin. Şəxsişlər yoldaş Əmrəhədir. Zulə, Zulinka. Bəli, Hüquqa xanım. Yoldaş Əmrəhədin şəxsişləri gətirsən. Bu dəqiqə. Bravo. Sənin ev növbəsində durmaq üçün ərzin var? Hə? Deyəsən, yoxdur. Ay, bəndə əsasən şikayətə gəlirsən. Hüquqa xanım, bu nə öz başınadırdı? Güya, güya ərzəm olsa bu dəqiqəvi mənə verir. Ərzən olsaydı, növbən olardı. Vaxtı çatanda da ev almasaydın, şikayət eləməyə haqqın olardı. Buyurun. O Səkinənin ərini tapın. Salam verin. Səkinənin ərini sənə vaxt gəlmişsən. Bu nə işdir başımıza oynatırsın, hə? Səkinən da deyil. Zaman Məlik. Bəli. Budur, evlər idarəsinin arayışı. Deməli, qaynanası gildə yaşayırlar. Mənzil sahəsi 48 kvadratmetrdir. Bu, ora gələnə qədər burada 3 nəfər yaşaymışdı, indi 4 nəfərdir. Necə 4-dür? Dayan görüm, bəs 3 nəfərə necə olub ki, 3 otaq veriblər? Bura bax, qaynatan yazıcı deyil. Haradan yazıcı deyil? Ən yaşım biridir, mən yaşı tanıyıram. Geç adamlar, sizə danışın. Yaxşı, yaxşı, bura bax. De görüm, sən qaynanan balerinadır. Bir balerin. Nə var burada gülməli? Zəhan mənim, bir otağın kəngərinin payından düşürmək. Xeyr olsun da. Xeyrim bir ola. Ay, bələ, bu vaxtda sən harada yaşayırsın? Kirayədə. Kirayədə. Sonra nə oldu? Heyr. Sonra geçdik yataqhanıya. Yataqhanadan da nə tər bizi atduz bayra, o gündən küçələrdik. Küçələrdəsin. Ələrvat kimizdir? Yazıqlar. Vay, vay. Yox ələni. Yaxşı. Bir mənə başa sal görüm, o ünvan harada yerləşir? Harada diyor, biz gedək baxaq. Kirayə qaldığımız. Bəli, ünvanını deyə bilərsən. Kirayədə! Yadımdan çıxıb. Niyə? Məndə də uşaqlıqdan biraz sklerozluq var. Yox, əşi. Vallahi. Səkinə də sklerozdur. Nə var, nə gülürsün? Bir Səkinə sklerozluq. Səkinə bilsə bilirsən, üstə neyin gəl. Səkinənin bütün orqanları normal vəziyyətdədir. Biraz məndə xəstəlik var, o da ki, indi hər şeyə əlac var da. Xəstəlik. Allahdan. Nə, nə, nə? Qutar görür. Mən soruşmuram Səkinənin orqanları hansı yaxşı da açıbçıdır. Mən soruşuram səndən. O ünvanı göstərə bilərsən, gəl gör. Nə oldu? Buna baxın. Əmək kitabçasında saxlanıqdırım. Deməli, əvvəlki ay, iş yerində laborant imiş, sonradan pozu verib kişi yermişdi. Buyurun. Heç utanıb yerə girir. Bax, yoldaş Paşkov, buyurun. Yön görmüşdü Paşkov. Ay, Züləm! Hüquqa xanım! Bəsmalı götürdüm. Bəs, bunu işə götürəndə bunun əmək kitabçasına baxmamışdı. Mən məzuniyyətdə olmuşam o vaxt. Hə, buna nə deyirsin? Hə, Səkinənin inəri. Aha, sən də bir kişi oğlusan ya, yox. Kişi ilə danışanda kişinin üzünə baxaq. Rət o burda. Rət o burda. Yoldaş Əhməd.
Ne Ramazan biri? Yoldaş ne? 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 Gedim Səkinəyə nə deyim, evim elin suyu. Hə, nə hayatsın lan sən, hə? Hə, nə hayatsın? Nə mən? Hə, qom, qom, belə olmaz. Belə olmaz, əmrə. Mən sizə bağışlamayacağım. Qanım var, qaydan, sənə qarşı. Şəkil məsuliyyətli olmasın. Yoldaşlar, evi bizə vermə söz. Səkinəni göndərəcəyim şikayət. Gördün? Gedəcək Moskvaya. Lazım olsa orada bir ayda kalacak. Bütün kapıları bir döyəcək. Eşidirsiniz? Oradan da bir şey çıkmasa, düz gedəcək, kixi dona. Ay, lazım, dön. Şola qabın gəlb, gözüm. Onda bilirsiniz, dər başınız nələr çəkəcək. Yox, gəlməsin. Odur ki, sus, pus, bəri başlayın. Ev verin bizə, çıxaq gedin. Ay, bala. Ha, çabak. Düz, düz, şola qabın qəlbuna. Ay. Çağır onu bura görün, nə oldu? Zaman, Əsədullah yetmiş. O getdi zaman, Əsədullah, Rus Moskviyə getdi, kixi dona, şikayətə getdi zaman, Əsədullah. Kixi dona? Çoluq olun yandı. Gör bu institutta, hüquq işlərinə kim baxdı? Əla baxın. Şolxov ölümlə baxdı. Kixi dona kün aldı, nə kixi dona? Ha, götür, apan, gəl, apan, dərman verin, dincəl, hay bak. Gedin, dincəl. Gedin. Şolxovun yanına. Zülegar bunları yığışdı. Zaman müəllim. Ha. Orada qəbul otağında Şəfiyə familiyalı bir nəfər sizi gözləyir. Qəbul günü gəlsin. Zaman müəllim, axı o polkovnikdir. Bircə ilə polkovnikimiz çatışmır da. Nə polkovnik? Deyin gəlsin, zaman müəllim. Deyin gəlsin. Bu deyin. Buyurun, yoldaş polkovnik. Assalamu aleyküm yoldaş Həsənli. Hoş gördük, hoş gördük. Hoş gördük. Tanış olaq. Sizin rayonun yangın söndürənlər idarəsinin rəisi polkovnik Şəfiyev. Yangın söndürənlər? Bəli. Laf elə yaxşı vaxta gəlmişsən. Bu saat bizim idarədə yangındır söndürənimiz də yox. Əcəb eləmiş. Yoldaş Həsənli, mən sizlə görüşməmişdən qabaq akademi ilə danışdım. Danışdım ki, gəlim sizin idarəni hop, möhürləyim. Əcəb eləyirsən, möhürlən. Möhürlən biz de içində olaq. Yoldaş Həsənli. Bəli. Mən çox ciddi adamam, özüm də ciddi danışıram. Mən də ciddi deyirəm. Amma mənə dedilər ki, sizin institutdan mənzil fonda ayrılıb. Bax, elə bu da səni xilas elədi. Ona görə də sən belə yiyirsən. O iki otaqlı mənzili verirsən, yoldaş Bəzzatoviya. Bəzzatova? Bəli. Bəzzatova kim? Bəzzatova. Səkinənin... Familiyası Bəzzatovdur. Yoldaş Həsənli, sən elə niyə qədər bilmirsən ki, Səkinə xanımın familiyası Bəzzatovadır. Bəzzatova. Biz sən hardan tanıyırsan Səkinə? Bu artıq sualdır, artıq sualdır. Başa düşdüm, sən hop, Səkinəni hop. Mən çox təəccüb eləyirəm. Təəccüb eləyirəm ki, bu boyda institutun rəhbəri olan sən hələ indiyə qədər öz işçilərinin dəqiq adını, familiyasını bilmirsən. Yoldaş Həsənli, sən bilirsən də, mən gərək sizin idarəni çoxdan möhürləyəyim. Amma sən olan münasibətin buna imkan vermirdi. Sənin xatirinə görə eləyə bilmirdim. Biz hansı dövrdə yaşayırıq? Sovet dövründə. Çox gözəl Sovet dövründə. Özün də yaxşı bilirsən ki, Sovet dövründə sənin rəhbər işlədiyin institutunda nə həngamələr baş verir. İnstitutun həyətinə girmək olmur. İhtiyacın tanımır. Aləm qarışıb bir-birinə bir tərəfdə. Pal-paltar asmaq üçün şəlit asılır. Bir tərəfdə
kebab çekilir. Bir tarafta yün yoğulur. Bir tarafta hop! Alem karışık birbirine. Yiğiden içeri girmek olmuyor. Sen ona arak indin bir sen. Yoldaş sen. Bir tarafta. Bes orada bir yangın baş verse, institut o tutup yansa, de görün buna kim cevap verecek? Yok, elana göre de sen tacili iclas çağırmazsan. Protokol teşkil edemezsen, protokolun kararını çıkardı vermezsen, Sakine Hanım Bezzatov'ya. Yok, ben onu eleyebilmem. Alimlerimiz var, ev çatışmıyor. Ha şu, o sen problemindi. Alimlerin ev meselesi hallolunlar, hükümetimiz onların da kadirini bilir. Geçtiz ev verirler. Sen bilmirsen ki yazık Sakine haralarda geceliyor. Nece yatır eriyle geceler. Yazık Sakine. Hele ben ne kadar tacip edirem. O nece dözür bu vaziyete. Düz deyirsen, yazığın doğmağa yeri yok. Bəli. Apar evde. Aaa, axın gənc Sovet ailəsidir, Sovet ailəsini biz qorumalıyıq, müdafiə eləməliyik. Yoldaş Həsən, laxı belə olmaz. Sən özün yaxşı bilirsən ki, Həsənli, biz bağladığımız idarənin qapısını heç özümüz də aça bilmirik. Biz hansı bir idarənin qapısını möhürlədik, nə yuxarılara baxırıq, nə aşağılara. Xam adam deyilsən ki, Allah şükür dünya yolu salmışsan, bu boyda institutun rəhbərisən. Ona görə də sən təcili bu məsələni həll eləməlisən. Sənə yarım saat vaxt verirəm. Yarım saatın müddətində iclası çıxarırsan, qərarı həll eləyirsən, evi verirsən Səkinə xanım Bəzzatoviya. Yarım saada, xuda hafiz. Yarım saada. Yox, bir dəqiqə. Axı bu işi... Yarım saada, hop! Bəzzatoviya! Bu nə iş, nəllə oldum mən kimmişəm, bu Səkinə kim? Yehoooo! Zula! Çağır bunları gəlsinlər. Bu deyil. Yoldaşlar, buyurun. Ne işti, ay başım. Bu zaman elbette. Bu ne işti, ne başım çıktı da bu. Bu ne oyundur ben düşmüşem akıyım. Ben böyle şey görmedim. Beli zaman elbette. Yaşadırız sizi. Ben sizi? Beli. Ha bu uzi. Ne? Ne? Buyurun zaman elbette. Hop. Hop. Buyurun, buyurun. Aylaşın. Siz yaşadırız. Aylaşın. Ben sizin havuzdan kahiş edeceğim. Beni dikkatle işitin. Benim vacib işim var. Benim oğlum əsker gidiyor. Salamat gelsin. Ben bir gün pazarlık edemeliyim. Oğlumu yola salmalıyım. Bir suyunda cibimde putofkam özüm gedirem mezuniyete krime. Ay başınıza dönün. Ben bu ev nedir ki bir dan onun elinde giriz kalmışım. Zaman verir. Deməli, uşaq əsgər gedir. Bəli. Deməli, uşaq bəli. Əsgər gedir, bütün qohum qardaş onu yola salır. Bəli. İndi onun atası stolun başında əyləşməsə, bəli. Onu da görüb bilən, qonaqlar nə deyər? Gəlin, icrasını saxlayanın sabaha. Hey, bu işləri sabah həll eləyək. Yox, kişi bugün evə bazarlıq eləməli. Mən başa düşürəm. Yox. Amma, gəlin bir məsələni unutmayaq. Buyurun. Əgər biz bugün o mənzili bölməsək, bəli. Şəhər Səviyyəti adı bunu başqa təşkilat edirlər. Buna qanunla onlara biz yarışmışız. Uşağı yola salmaq. Ürgə qanım düz deyil. Sobaları gələrlər, bizi yoxlayarlar, nə deyərlər? Deyərlər, alimlərə otaq verdik, bölə bilmədilər. Alarlar əlimizdən. Ona görə xaiş edirəm sizdən. Durun, gedin, özünüz məşğul olun. Nə olar, axı? Özünüz yığılın. Yerkom, partkom. Siz, buyurun. Görün neyler sizden? Yaxşı, sağ olun. Sonra deyin ben de kol çekeyim de. Yaxşı. Ne oldu day bu? Nə? Salam, məllim.
İkinci telefonda yoldaş Dadaşzadə sizlə danışmaq istəyir. Deyəydim mən yoxam da, mən ölmüşəm. Min dənə işim var mənim axı. Əşi, sən nə tər adamsan? Bəli. Zaman Əsədullayeviç. Eşidirəm. Nusi, vaxt keçirəm. Ha, mən də bilirəm vaxt keçirir, alınmır da, alınmır. Mümkün deyil. Nusi, sizin ev vermək istədiyiniz adamlar mənə yaxşı tanışdır. Mənə Sakinanın işi tapışırılıb. Başa düşürsünüz Sakinanın. Siz bircə Səkinə üçün çalışırsınız, amma mən bütün institut üçün çalışıram, ay başıma dönüm. Mümkün deyil, bu alınmır. Bəs onda biz nə edək? Siz belə eləyin də. Deməli, Sarvanı çağırın yanımıza. Onu belə ağıllı başlı töhmət verin, cəzalandırın onu. Mən də evi verim Səkinəyə. Sushi. Sarvan Karadağlı komünistdir. Yox, komünistdir, komünistdir. Biz onda ona cəza verə bilmərik. Necə? Bəli. Vay, necə cəza? Ha, cəza almaqdan ötürü gerək mütləq. Ya gerək komünist olasan, ya da idarə rəhbəri. Bəli, bəli. Sushi, siz onda belə edin. Eta, Sroşni. Bəli. Sarvan Karadağlını keçirin partiyaya. Partiya, yox, sizsiz mümkün deyil. Biz ona da verək də. Yox, yox, onu mən bacarmaram, yox, siz nədən şey, o sizin işinizdir. Zaman Əsədullayeviç. Mən. Bir daxı siz onun rəhbərisiniz, bu işi yalnız siz görə bilərsiniz. Yox, mən çox xahiş edirəm. Yox, mən xahiş edirəm. Axı, məni də yuxarılardan sıxırlar. Yox, yox, xahiş lazımdır. Xahiş edirəm. Yox, yox, mən eləyim bu məsələni, yalvarıram. Yox, yalvarma. Yalvarıram. Yox, yalvarma. Yox da olmaz. Proşu. Yox, proşu olmaz. Rica edirəm. Yox, mənə proşu demir. Mən kiməm ki, mənə proşu deyir sizə. Mənə yalvarmayın da. Yox, demeyin də. Yolda da dağlar. Yox, bir daha qulaq asın. Mənə axı niyə lazım bu? Alo, alo. Sən bir işə bax. Bay atonla səni. Bu boyda İdara rəhbəri, o boyda adam, mənə deyir Umalayev, xahiş edirəm. Amma bir işdən ötürü yanına gəlmişdi, elə hirsləndi üstümə ki, əlini elə vurdu stolun üstünə ki, açıq düşdü bura, gözləri bərəldi. Qorxumdan divara deydim, çıxdım bayraq. İndi işi düşüb, mənə deyir Umalayev, yalvarıram. Axı, kimdir bu Səkinə, ay başıma dönür. Necə yəni Umalayu? Umalayu, Ninada Umalayu. Lazım deyil, Umalayu. Lazım deyil, Umalayu. Votovottasız. Burada nə edirsiniz? Xəstəsiz. Sevindiniz ha? Həyəcanlanma sən. Ölmüşdü Səkinə. Nə olub qalıb qamımız düşmüsüz bu uşağınızın? Sənə həyəcanlanmaq olur. Tək görmüsüz onu? Yiyəsiz görmüsüz? Ay bacım. Nə? Bacı get bacıva diginən. Qardaşıma bax. Hey, bacı sizindən xoşu gəlmir. A kimsən sən? Bir ay dövrə çişləyirsən burada. Bir şaşada 32 səp bırakırsan, bəli! Sən də bilirsən! Çək gedin burdan! Çək gedin! Mən hələ ərimin haqqını tələb eləyirəm, ha? Düz deyir! Məyər ərin səsini alırlar?
Siz de bundan istifade edip yazığın hakkını tapdalayırsınız. Canım. Dillen de ha? Ay, Sekinlanın arvadı. Dillen görüm ne istiyorsan. Gerçek istiyorsan daha çıkı bil. Açılam ağzımı, yumarım ha gözlerimi. Nece dedim maşallah. Zaman Melih, siz o kadar adam soruşur ki, ne diyeyim onlara? Dinamman ölmüş. Dinamman iş skor yapardı. Yaşı, beni yapardı skor. Allah helal etsin. Ne istiyorsan de. Ama buradan çık git. Çık git. Ay gittim o. Gideceğim sana için gelmişim. Nerede Hasan'lı? Korkursan ki açam sandığı. Ne sandın? Ha, bura bak. Sen bu uşağı buraya işe davet eleyende neler vəd eləmişdin ha? Dayısı katib idi onun için. Mən... Kimdir dayısı? Bilmirəm ben. Ben bunun dayısı tanımıram, şaratırım. İşten çıkardılar axı. Eğer onun dayısını işten çıxarmasaydılar ha, hiç bura bu vəzir vəkili yığardın, sakinçə kağızı yazıb verərdin elimizə, salib yığardın. Sen ne ayırsan sen? Ne ayırsan sen? Bu ne hayatsız adamdır, ben onun dayısını tanımıram. Şaratırım. Direkt dursan ola ola! Esebileşim. İstah, Səməzade rəhbərliyə eləyir. Deliyir. Bura bax, eğer sen böyle həqiqi alimsensa, koy bir qalın kitabın çıxsın da, kulağına pıçıldayırlar ki, bu uşağın mövzusunu təsdiq eləmə. Eləmirsən, bilmək olunur burada. Sənsən direktor, yoxsa bu yanlış əmrə. Milisioner pazarını soyunub gəlib alimlərin rəhbərliyə eləmək istəyir. Ay, bak, xala. Ne? Xala, mən öz vəzifəmi vicdanla yerinə yetirirəm. Vicdan. Bəli. Əmrah. Çeriz mən. Yaxşı, sən də gəl. Əmrah. Bəli. Açaram sandığı ya. Yaxşıdır. Açaram. Nə ilə sandığı açırsan aç, olsa pambıq yoxdur. Dünən mi öldün, nəcəs xaricdə? Ay kız. Ay kız. Buradan çık et. Gel hadi. Gel çık et. Hadi. Ay gittim o. Gideceydim senin için canım. Gelmişim ki. Yaxşı. Ne oldu? Nasıl oldu? Bak ne oldu abi? Bunu istiyorsun. Bunu istiyorsun. Maşallah. Yandırma, yandırma!
Səkinə başımızı elə qatıb ki, yanımızda top datsalar ekimləri. Mən elə onun üçün bura gəlmişim. Səkinəni? Bəli. Axı onların işi düzəldi. Onda xahiş edirəm, bir arayış yazın ki, flankəsə mənzil verdiniz. Valla, bu Səkinəni də, onun ərini də dəlixanaya göndərmək lazımdır. Biz həkimlərin işinə qarışa bilmək. Gərək qarışaq, Sevər, gərək qarışaq. Mənim belə işlərlə məşğul olmağa vaxtım yox. Demək istəyirsiniz ki, sosializm cəmiyyətində bircə dəli ilə başara bilməyəcəyik? Bizim sosializm cəmiyyətində dəli yoxdur. Yoldaş Nemət, bura zarafatın yeri deyil. İki saata dək bu məsələ həll olmalıdır, Moskvada da narahatdır. Bu Moskvanın da işi gücü yoxdur da, yoxdur. Mənsə bugün lap əldən düşmüşəm. Ha, onda siz dincəlin. Sevər, siz dincəlin, mən bütün sənətləri yer verir. Yerəmisiniz, heç narahat olmayın. Yaxşı, bəs siz bu qapıdan çıxıb qaçmazsınız. Ha, ola bilər, ola bilər. Bizim bu müdirin qapısı heç vaxt bağlı olmur. Yer kompis işləyirdi, o onlandır. Qarıxmayın, seskisi yaxınlaşır. Saracaqlar qutuya da oradan çıxmayacaq. Sizi asfaltın altına salsalar tək verərsiniz. Ha, qalın asfaltı deşib, mavi bir alov çıxıb. Kimin şehridir bu? Siz poeziyanı, hələ də unutmayıbsınız. Ne edin, çarəm nədir? Çarəsiz niyə? Maşallah, maşallah, görkəmli alimsiz. Belə hörmətli institutun yer komusunuz. Zarafat eləməsəm, poeziyanı sevməsəm, teatra getməsəm, mən necə yaşaya bilərəm Sevər? Bu neft kurortologiyası təcrübələri ilə, yoxsa Səkinənin ərinin sarı qulağına baxma onu? Aa, sarı qulaq nə olur? Onu Səkinədən soruşun. Doğrudan, bu Səkinənin əri nəsə çox qəribə adamdır, özə dediklərinizdə həqiqət var. Mən tam həqiqət istəmirəm Sevər. Şəksiz həqiqət ağ yalan kimi marasız olur. Biz çoxdan görüşməmişdik. Amma həmişə sənin haqqında düşünmüşəm. Nemət, görüşümüzə çox şadam. Həm də aradan illər keçsə də elə bil bu görüşə hazır deyil. Sevər, doğrudan bu neçə illərdə görüşmək istəmişsiniz? Həm istəmişəm, həm də istəməmişəm. Yaxşı olardı ki, məni bu sənədlərlə tanış edin, bilirsiniz, Sevər,
Sizi kimin məsələsi narahat edir? Bəs sizi kim maraqlandırır? Məni. Məni Qoşqar Kəngərlinin məsələsi çox narahat edir. O məşhur alim Kəngərli. Bəli, bəli, bəli. Daha da geniş mənzilişdir. Gör var ki, kəfəni dolsun. Qəribədir, deyilmi? Sarvanın da məsələsi məni çox narahat edir. Onun mənzili məsələsi, Küveyt məsələsi, əlbəttə yaxşı deyil. Nimət, Nimət, heç dəyişməsin. Neçildi biz görüşmürük? Axırıncı dəfə 5-ci kursda oxuyanda görüşdük. Sonra sən çıxıb getdin əskərliyə. Gedib ərzə yazdın ki, mövlət istəmirəm, gedirəm əskərliyə. Bir cür gözləmədin ki, instruktorasın. Çox qəribə adamsınmış. O vaxtlar mənə şeirlər qoşardın. Çoxları deyirdi ki, sən ya futbol hakim olacaqsan, ya da şair. Sən demə, granit sərt qayalarda hər zaman yaşıllıq həsrəti varmış. Baharı gəzmişəm yalnız baharda, sən demə, qışda da bahar yaşarmış. Mənim umacağım nə idi axı? Bir könül xoşluğu, bir xoş təbəssüm. Yığdın ürəyimə kədəri, qəmi, hicranın bağrını dağlamaq üçün. Mənim umacağım nə idi axı? Ulu hökmüdarım təbiyyət idi. Hansı şaha qalıb öz tacı taxtı, taxtım tacım. Sənə məhəbbət idi. Bu misraları qəzetdə oxuyanda elə bildim ki, evlənmişsən. Onda gəh acıyırdım, gəh gülürdüm, gəh da qısqanırdım. İnanırdım ki, sən məşhur şair olacaqsan. Amma sən neft alim olun. Sevər. Niyə evlənmədin? Bəs şəxsi həyatın. Axı nə qazandın bu qəribəliklərinlə, hə? Bəlkə elə mənim həyatım da qəribəliklər məskəndir. Hər halda kənardan baxanlara belə gəlir. Thank you.
Çəkinə bacı. Çəkinə bacı. Bacı çəkinə. Sən bizi yaşamağa qoymayacaqsan. Yaşa da. Biz Praqovkaya gedirik. Başa düşmüsən? Bana sözüm var, şərmə sözüm mənim. Olmaz. Maşa. Gəlin. Canım. Həyatım. Yavaş. O yok. Nin de hediniş ama ayağının altına bak. Yıkılarsan bir şey olur. Ne yiyelim ki olur? Eşi, ben sen ne demiştin? Gerek sen bilirsen sen gibi yedin. Yedin ki arvadımı otağda çektim edimler. Özünü yandırmak istedim. Geçmişen de. 50 tane kapı dövmüşsün. Canım. Səkinəsiz mənə, heç kim qulaq asmır. Hey, yoldaş Əmra. Bəli. Fərasəti var ki bunun. Mən nə bilim valla. Ah, mənə fərasətsizdir, nə məsəyət cəmatın içində. Ah, canım. Ha, millət var, ha. Canım. Ha, ayıp, ha. Məsə, yola sar geçsin. Yoldaş Əmra. Əsəbləşdir mənə. Sən heç narahat olub eləmədin. Çox sağ ol. Səkinə hələ ölməyib. Görürəm də. Mən onların mamalarını yandıracaq. Yaxşıdır. Mən onların papalarını yandıracaq. Vurma, oğlan. Mən onların başlarını bir dənə oyuna çəkəyəm. Oğlan sağ ol. Oğlan sağ ol. Gəl, təksi saxla. Gədirik, öz şəhər bırakmalıyım. İcman. Ay.
dəniz olan bulanlar, uzaq olan sular. Sağ gözüm sənə qurban balam, sol gözümdən dolanım. Ay mənim məhəbbətim. Qula məni düşün. Ay. Düşün qula məni. Dərdim böyük var. Başım mən sənə axtarıram. Sən burada qular qon yazmışsan. Deməli, şal bir xəbər. Sənə şəhərin mərkəzində iki otaqlı qəşəng bir mənzil. Heç bilsin ola nə qədər müştər var, nə qədər girirlər. Amma mən dedim ki... Valla bilmirəm, çünki mən bu vaxta qədər heç ev almamışam. Ha. Əmrah, bilirsən, hər şey fikirləşmişsən ki, siz istəyirsiniz ki, mən ev alım. Həri, hə, hə. Mən deyirəm ki, gəl əvvəlcə siz mənə evi verin. Hə. Mən gedim, biraz yaşayayım. Mən də duzunu, dərdini, dadını bilim də duzunu, havasını ördəyim. Qiymətli kəsim. Hə. Ondan sonra gələn dəfə ev alanda, mən biraz praktikam artar, onda biraz... Mən gələn dəfə, gülüşürəyim, 3000 demişim sənə, 3000. Rəd canım, bilirsən de, ora nə qələmişsən? Bilirsən nətərdir, yüzünü ancaq düzətmişəm, biz 200-ün vardır. 100! Sən... Açı güzən adamı heç hamama qoymurlar. Sən... 3000! 300 demə, 3000! 3000! 1000! 1000! Oh! Ay, dədən, nə danışırsın? Ya. Əş, niyə? Mən bu işdə kalam. Ya. Mən əmrimdə heç vaxt rüşvət verməm. Açı, qulaq as. Rüşvətli iş, mən ömrümdə rüşvətlə iş görməmişəm. Bu belə hörmətdir. Bilirsən, əmrə. Mən bu köhnə evimdən heç ayrılmaq istəmirəm. Hə, valla. Evə girirəm. Evin divarlarına baxanda atam anam görürəm. Baxma da. Olmur, abi. Evin hər küncündən rəhmətli Suranın şəkli gəlib durur gözüm qabağımda. Ha. Qorxuram bu köynə evi əlimdən alarsız mənə təzə ev verəcəksiniz. Ha. Onda bu Suranın ruhu inciyər, sonra bağrım patlayar. Onda özüm bil. Mən sizin sənə yaxşılıq eləyim, bilmədim. Gelmişim mən məsul olmam. Ben de hara kaçırsam. Beni. Yaxşı postbaş koymuşam. Görəm iyi gəl. Zoğalar ağı da yanımda. Biz seviyyəm. Gedək bir kısma çörək kesək. Yok, ben de evde təkəm. Yok, əkşi. Mən sizin sənə yaxşılıq eləyim. Sənə bir gün güzəran ağrı. Onu da bilmədim. Ebrar, gəl sənə mən bir söz deyim. He. Kişi evi rüşvətlə almaz. Ev. Ev paltar deyil ki, payızda soyunub, kışta təzəsini olasın. Ev vəzifə deyil ki, birindən çıxıb öbürsünə girirsən. Ev müqəddəsdir. Ev ocaqdır. Heç evi də rüşvətlə alarlar. Ki sənə kim rüşvət deyil. Bu hörmətdir, hörmət. Rüşvət ayrıdır, hörmət ayrıdır. Biz, bax düzü, sən bizim parkamızı görürsən, amma bizim parkamız hamı qarşı diqqətçidir. Çox diqqətçidir. Bəli, hamı qarşı. Görmüşəm. Babamı Sibirə sürgün elədilər. Aşın bana mən... Atamı gözümü qabağında güllələdilər. Hə. Bu boyda imarətdən beni iki balaca ev verdilər. İndi onu da mənim əlimdən alır. İki kutu ev verməksiniz. Öldür rüşvətlə. Aşınlar... Olmaz, keçməz. Aşın yox, ey, sənə kimdə deyir. Kamnis. Bizim kamnis parçamız. Hədir. Siz komünistlər yıxırsınız da bu məmləkət. Aşı kim yıxılır? Hala yıxılır? Necə yıxılır? Görmürsən yıxılır. İki gündür bir mənzili bölə bilmirsiniz. Bəs yıxılmaq nətər olar? Yıxılır da o. Necə yıxılır? Nə yıxılır? Sən nə danışsın? Yıxılır da o. Yaxşı, bura bax. Gə belə edək. Bu söhbət öz aramızda qalsın. Rüşvət yox ha. Hörmət bir dön. Əmrah, biz sənə körək... Öz aramızda qaldı. Bəli, körək kesmişim. Hə. Mən öz xasiyyətimi bilirsən. Bəli. Mənim o söz gəzdirən kişilərdən çox səhləndir. Ay, sağ ol, ay, sağ ol. Mən o bəzi söz gəzdirən kişilərdən deyiləm. Bəli, başa düşdüm. Başa düşdüm. Bəzi arvadlar şimdi, başa düşsən də. Başa düşürəm də. Siyasi rəhbərimsən. Bəli. Gəl, biraz pərdəli dolama. Başdır. Başda. Ama rüşvet yok ha. Hürmet. Hürmet, hürmet. Başa düşmürem ben seni. Ne hürmet? Ya şu ben getim yüzasa. Ama yok bir rüşvet, yok bir hürmet.
hoş görmüşük, hoş görmüşük. Hoş geldiniz. Bizi yattan evet. Çıkarmışız. Necep. Salamlar. Size şan bir haber getirmişim. Sakine doğdu. Yok, söz verip ki doğacak. Demeli mesele belədir. Kararı verdik. Ben. Evi verdik. Sakine bezzatını. Yok, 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 yok. Yok, yok, benim elimde senet olmalıdır, olmaz. Yok, senet dendi ki ben Rasmakum'a zeng edeyim. Ben. Orada danıştık. Ben. Kenara geldi ki her şey hallolsun. Necə hallolunsa? Ben. Biz o senede kim kol çekecek? Ben özüm. Uşağılı dostum. Uşağılı dostum. Uşağılı dostum. Ay kardeş. Hatası çıkmasa yakışırdı. Deynek. Bu döngeden biz bir kere çıkmalıyız. Ha, düz deyirsin. Bir yolda tapıp kengerliyle Qaradağlı'nın başına çıksaydık. Evi korkusuz ülküsüz vererdik. Seklenin erine tutarıp giderdik. Necə olub ki kengerli indiye de ev almayın. Birisi o biraz garip adamdı. Günü elə oralarda keçir Moskvada. Bura ancak komandirovkaya gelir ve sana. Başa çıkardım, Moskvada evi var. Evi olsaydı ora bura niye kaçırdı? Yazık hiç olmasa başka şehirde, meymanxanada yer alabilir. Ben derim valla, bilmerem. Siz elə danışırsınız ki, biz Kengerli'ye neler elememişiz. Bu insult ona ne yakışırlar ile miydi? Orada müeyyye kadar çoklu kalanlar olur. Gelip kirayı da kalabilir. Başa düşmedim. Kengerli'ye ev almak için size hansı yollasa tesir edeyim. Hiç ondan gözlemezdim. Görmüşsünüz. Görmüşsün bana başı şişirde. Bütün alemi özü burada olmuyor muya katın birbirine. Belki onu çağıra, biraz söhbet edeyim. Hardan çağıra? Moskova'dadır. Telegram'a göndermişin gelmeyin. Telegram'da qeyd eləmişsiniz ki ev məsələsi üçün çağırır. Xeyr, ay baş, şey. Ay qurban olum sənə. Elə yazmaq olmaz. Biz yazmışıq Telegram'da ki, təcili surətdə üstə gəl. Daha nə bilim o, gəlmirsə mən nə edeyim? Ancaq onu yazmışım. Sən nə edəcəksən? Yaxşısı budur, ərzəni yaz, çıxın üstünə yoldaşa bırak. Çıx. Yox, sən nə edirsən? Bilirsiniz, Telegram ona çatdı, çatmada bizim məsələyə dəxilimiz oldu. Eğer telegram koşkara çatsa, o mütləq gələr. Ay bacım, telegram çatsa nedir? Biz telegram vurmuşuz. Eğer o bulvarda, parklarda beyinlenirse bizim taksimimizde. Ya, el adam deyir, axı, ne beyinlenir? Senin taksimin olur ki, yoldaş Emre. Bu dəqiqə, ərzəni yaz çıxın üstüne. Ya sen de yaxşı. Yoldaş Nehmet Səmədzadə. O koşkar kengerlik var, ha? Koşkar kengerli çok namuslandı. Xahiş edirəm, onun hakkında bir kelime de. Sevəxan. Yoldaş Emrah çok dünya görmüş adamdır. Sağ ol, çok sağ ol. Ömrünü asayişin keşiğine, müqəddəs kanunlarımızın korunmağına həsr etmişdir. Ve burada alimler arasında çalışır. İnanın Sebek Hanım, ben bir şeyi başa düşə bilmirəm. Görəsən niye... Alimlere niye hüquq dərsi keçmirlər? Bəli, elədir. Görəsən niye bəzi alimlere hüquq dərsi keçmirlər? Ben başa düşə bilmirəm. Ev almağın az sana ne dəxri var? Hə? O kadar dostları var, ben yine tekrar edeyim, o kiraya da kalabilir. Bunlar da hüquq kitaplarında yazılı. Bilirsiniz, ben bir kabinist kimi, bir iç parça teşkilatının kağıtını kimi tevekkü edeyim. Ki ev verirsiniz seçilen benzası ve görürüz ki şehir parça komitesinden gelen adam da narahat. Ey partiya partiya deyip esil. Partiya prinsiplerinden, xəbərsiz partkom. Bu Səkinənin əri İnüstə dünən gəldi. Niyə gəlib kim bilir? Ondan nə çıxacaq, yenə kim bilir? Bircə Səkinənin əri Səkinədə hamilə. Məyər bu hamilə qadınlara dərhal ev verilməli. Bəli, bəli, elədir. Sevər xanım, inanın, mən ancaq qanunlara istinad edirəm. Ev şəraitində kəngərdən daha yaxşı. Yoldaş Nəhmət, icazə verin. Siz qanunlara dinləmirsiniz. Deməli, Sevər xanım, qanunlarda yazılır ki, hamilə qadınlara mənzil növbədən kənar verilməlidir. Ben, komünist kimi partiyanın sözünü dedim. Özünüz bilərsiniz, ev verirsiniz, Səkinə bəzzat. Partiyanın sözünü deməyə sizin gücü çatmaq. Çatar, eğer o vəziyyətdə Moskvaya geçsə, bizim millətə nə ad verərlər? Moskvaya her adam gelse ev alabilir. Bilmiyorum, bu Moskva sosyal təminat şöbəsidir. Her gedən ev alabilir. Bəs niye bu koşkar kəngərli, o boyda profesör ev alabilir? Onu bilmem, bilmem. İlin yarısını Moskvada olur. Bilmem. Moskvada olur. Buyurun. Mən ilk dəfədir eşidirəm ki, kəngərlinin evi yok. Bir iki saatte burada olsanız, çok şey eşidəcəksiniz. Necə?
Demək istəyirsiniz ki, institutla əlaqəmiz zəifdir. Çox sağ olun. Yox, Sevəxanım, özünüzdən belə deyil. Yox, siz həmişə bizə qarşı diqqətli olursunuz. Ax, Nəymət. Rayon Partiya Komitəsi bizə qarşı çox diqqətli olur. Yaxşısı bunu, sən ərzəni, yat çıxın üstdən yoldaşa bura. Ama ne işin var ya onda? Mən bura milisdən perevodla gəlmişəm, perevodla da qəbrə gəlmişəm. Bəs sağam. Biz yaz ərzəni, yaz ərzəni, çıx ki. Yazır, yazaram bu saat. Yazma, yazma. Yazmışsın, yazmışsın. Sen ne arıyorsun, ne arıyorsun? Gedim. Veli. Bir de gel. Hala gedim. Evet, yeter. Edebiyyata? Gecdi o. Ebediyyata! Hala! Cehenneme! Eşittin! Eşittin! Yoldaş Nəymət Səmədzadə. Buyurun. Sizin nə ixtiyarınız var ki, rayon partiya komitəsinin məsul işçisinin yanında qanunvari sözlər baxın. Bəli. Əslində siz özünüz ərzini işdən getməlisiniz. Əgər yoldaş Əmrah öz səlahiyyətlərindən istifadə edib yuxarılara şikayət eləsə, bilirsiniz sizə nə eləyərlər? Sevər xanım. Mən burdayım. Sevər xanım, inanın, yoldaş Nəymət Səmədzadənin bu siyasi körlüğü ne? Komünist partiyasının Sadiq Leninçisinə qarşı nadanlıqdır. Siyasi kör, siz bilə bu yoldaş Əmrah. Yoldaş Nəymət, mən sizdən şikayət eləyəcəyəm. Sevər xanım. Sizin xuliqanlığınız barədə. Yazın. Aşı gedin, gedin də, gedin. Gedin otaqda bir müddə dərman verin, gedin. Ha, deyirəm, sakit danışın, çıxırsınız özünüzdə. Belə olmaz haqqı. Yenə qoydunuz məni pis. Vəziyyətdən çıxa bilmirəm mən haqqı. Bəli. Alo. Bəli. Salam. Salam. Səni narahat eləyən sizin rayonun milis idarəsinin rəisi polkovnik Şafiyevdir. Polkovnik Şafiyev? Bəli. Dayan, dayan, Şafiyev mənə tanış gəlir. Şafiyev, Şafiyev. Vay! Sən indi milisdə işləyirsən, bacarlı deyildi. Ha, dur. İndi bura məsləhət görürlər, hələni burada işləyirik, sonra da baxarıq. Ha? Bəri baxa, Həsənli. Bəli. Mən nə oldu, sən mənə söz vermişdin, niyə sözlə əməl eləmədin, hə? Nə əməl? Bəs sən üçün ayıb deyil, utanmırsan qışın bu şaxtalı vaxtında, o yazıq, sən işçi 9 uşağın, yataqxanadan atmırsan küçüyə, buna nə görə, hə? Mənim yataqxanam var, mənim yataqxanam yoxdur, axı. Dur deyirəm sənə. Dur deyirəm sənə qulaq as. Ayıb deyil sənin boyda idarən rəhbəri. Böyük alimsən. Cəngərli kimi dünya şöhrətli olan alimin işlədiyi institutda görmür. Nə öz başınalıq baş verir, ha? Buna nə vermək olar, ha? Nələr baş verir? O baş verir ki, dur özdə mənə sual vermək ilə. Qulaq as. O baş verir ki, sən götürüb o qız uşağını atmışsan qarını burnuna o küçüyə və bilmirsən ki, bu yazın harada gecəliyir, harada yaşayır və belə iş olar. Sən bilmirsən ki, o bütün... Mən nə var? Dur derim sənə. Nə qədər durum ya? Dur derim sənə. Dur. Durmuşam da. Dur derim. Akşam olacaq gəlir vaxcala. Gecə yarısında əri ilə açır yorğun döşü, yıxılır yatır. Məmiz işlərində onu qarşısına bilmir. Sən bilmirsən ki, bəs vağzal şəhərin qapısıdır. Gələn də oradan içəri keçir, gedən də oradan keçir. Bəs sən xəbərin yoxdur ki, 100 yerdən gündə turist gəlir bu şəhərə, sən bu dəstgəllələr nə ad verərlər, hə? Mən nə qədər? Dur deyirəm sənə. Dur deyirəm sənə. Durmuşam. Dur. Sən bilirsən ki, sabah Finlandiyanın prezidenti bizim şəhərə gəlir. O qız... Götürüb özünü attı prezidentin təkərinin altına marşının, qarnındakiyle beraber həlak oldu. Dur! Durmuşam. Dur deyirəm, ben bilmirsən onda sen buna ne cevap verirsen, biz hamız günü yukbaz onda. Gedir yaxı.
Akşi bir kulağa sen benim yatakhanam yoktu. Sen ne diyorsan ben eşime hiç de söz vermemişim. Ha. Ha. Sen dur. Ben de öyle kulağım. Ama kimdi sen de o Semerzade'di ne deyim? Semerzade'di. Semerzade. Ben. Ben o Semerzade kim de? Ben o sen kabinetinde yıkıp o yazık kızı döyür önünde hamile karnını. Nece kim döyür? Ben şey olur mu? Aa Semerzade onu döyür. Tövbe edeyim. Dur bir bakın. Bir ceza verin kulağım. Dur. Dur mu? Ay dur dene. Dur. Aa İbrahim de yattı burada. Ben de saati var Emrah yoldaşlara zaat vereyim. Dön bir bakın. Döyün. Harda dövme içinde bir saat. Emrah'ın yazdığı saati var. Sen bilirsen ki o saatlerin ben hamısı bir yere toplayıp karı göndersem sen başına denk gelecek. O zaman bilmiyorsan. Aa yok da... hey. Diyan hey sen de lan. Aa dur derim sana. Dur. Aa benim durmağımla ne olur he durdu bana. Aa dur derim. Dur da. Dur. Dur. Ben o kızı gönderdim sen yanına. Öldü iki de vermeniz işçi koşuram ona. Ha. Gelirler sen yanına. Ha. Öldü sana yarımcı saati vakt veririm. Yarım saatin müddetinde kararı çıkartırsan evi verirsen Sekine Hanım ben Zatobi'ye. Eğer yarım saatin müddetinde sen evi onu vermesin. Bilirsen de. Yaşı ev kulağa şey sana ne diyeyim sen? Ha, dur deme. Aşı hiç durmuyor. Ha, dur deme. Ha. Dur. Durmuyor. Ha, dur deme. Durmuyor. Ha, dur deme. Yarım saatte. Ev meselesini halledin. Yarım saatte. Ne hop saldı sen hop. Sen alın beni. Çek lan. Alo. Sen alın sen. Ne cihani Emrah şahit durur. Emrah. Sen kimsin ahi? Al başına dön. Keser ölmeyeyim ben. Benim hasiyetim benden sonra olacak Sefer. Bilmirəm. Harda soxmuşam ki, her insan öləndən sonra azı 100 il yaşayır. Ne kadar onu görüb tanıyan insanlar var yaşayır. Sonra da həmin insanların söylədikləri xatirələrdə yaşayır. Elədir, amma mən ümid eləmirəm ki, benden sonra xoş xatirələr söyləyələr. Səni sevməyənlər çoxdan ölüblər. Sən yaşayacaqsan, qərinələr boyu yaşayacaqsan. Sefer. Mən istəyirəm, yaşadığım ömrü təmiz yaşayayım. Sən başqa cür də yaşaya bilməzsin. Valla, saxta həyat sürən adamlara yazığım gəlir. Eh, Nemət, cəmiyyətdə hamı sağlam ola bilməz ki. Sevər, xəstə təfəkkür insanlar virus daşıyıcıları kimi ətrafı zəhərləyirlər. Yəqin indi, sən mənə ürəyində gülür, fikirləşirsən ki, Nemət Don Kixotdur, hə? Yox, Don Kixot pis adam deyil ki. O əfsanələrdən qoxu gəlmiş çox qəribə bir qəhrəmandır. Amma mən yel dərmanla yox, 200-cülərlə, rüşvətxorlarla vuruşuram. Sibər, özün bilirsən ki, bizim institutda 92 alim çalışır. Fəaliyyətimiz də pis deyil, uğurlarımız göz qabağındadır. Amma bütün fəaliyyətimiz boyu institutu şəhərdə Səkinənin bircə gündə məşhurlaşdırdığı qədər bir iş görə bilməmiş. Hamını narahat eləyən bu Səkinədir. Kəngərlinin, Qaradağlının məsələsi heç kəsin yadına düşmür. Heç kəs onlarla maraqlandırmır. Niyə? Niyə belə oldu görəsən? Vallahi bilmirəm. Mən həmişə müfəttiş olmuşam. Necə deyərlər, yerlərdə vəziyyəti yoxlamışam. Amma vallahi, billahi, belə hadisəyə həyatımda ilk dəfə rast gəldim. Məni də təəccübləndirən, məni də maraqlandıran vallahi, billahi, bu Səkinə məsələsidir. Görəsən, onun üçün xahiş eləyən, zəng eləyən adamlar başa düşmürlər ki, bu avanturist qadın onları barmağına doluyub. Yaxşı Nemət, bəs bu Kuveyt səfərin axırı necə olacaq? Vaxta çox az qalır. Əgər Allah eləməmiş səfər geciksə, baş tutmasa, onda bizim rayonun adı yuxarıdakı iclasların hamısında, ismin bütün hallarında hallanacaq. Sibər, biz həmişə öz işimizlə məşğul olmuşuq. Yuxarı təşkilatlar da həmişə bizim haqqımıza yaxşı fikirlər söyləyiblər. Amma niyə belə oldu axır vaxtlar, bilmirəm. Bu Səkinə kimdirsə, vallahi,
Bağdat. Böyük adammış. Çok böyük adammış dedi. Bu işlerin axırı nə olacaq? İşlerin axırı ki, axırıdır da. Ne deyim mən? Mən institutu deyirəm, qalmaqaldan qulaq surur. Tək beyin bizim institutu, Kremlində, Moskvada, hər yanda belədir da. Dağılır. Doğrudan dağılır. Ha. Bəs niyə sən Qulam Əli kişiyə etiraz edirsən? Əşi, mən bir parkom kimi gəri özümü demokrat kimi göstərəm. Nə kimi? Demokrat. Başa düşdün? Demokrat yəni saxla. Saxladım. Hələ mənə cavab ver. Sən mənə cavab ver, görüm. Mənə söz verdiyim işi nə vaxt yerinə yetirəcəksən? Əşi, mən gündə 100 adama 300 söz verirəm. Məndə biri masum deyirsən. Yaxşıdır, boynuma alır sanki. Sən Abişay kimsən? Ab, nəyəm mən? Abişay kim? Əşi, bayılır nədir? Abişay, o nədir? Qeyri-ciddi adam. Xeyr, mən qeyri-ciddi adam olsaydım, məni oradan gətirib bura parkom qoymazdı. Harada? Gətirib səni patron qoymaz. Bazardan, Şaskovluqdan. Bazarlarda. Yavaş. Uçaskov olduğun vaxtlarda yığdığın pullarla apar məni xaricə gəzməyə. Nə? Bazarlarda Uçaskov olduğun vaxtlarda yığdığın pullarla. O pullar hani? Hamısını tutup elimden aldılar. Ne inadılar? Elimden aldılar. Yalan deyirsin. Sen ilan kimi hazinenin üstünde yatırsan. Devam ya Allah bela anasın. Ne? Atasın mı? Atasın hele. Ben hiçbir vakit razı olabilmerem. Benim vicdanım buna yol vermez. Sen kişini kabirden rahat eliyesin. Eşi ekende haber olmayıp. Ben dünyaya gelende haber olmayıp. Qoyundu biləsin, din narahat olsun da oyan bir yana çörürsün. Ağlama. Ağlayanda öcə yana moxşuysan, ağlama. Deməli, sən məni xaricə aparmırsan. Ağızsa xaric. Gör, bak, bir dənə köprü gəldi. Onu da gördün ki, neymət aldı verdi başa da bak. Mən ne edeyim? Yavaş. Sən də, mən də bu institutun sayılan işçilərim. Nemət kimdir ki, pütövqanı bizə verir? Hayır, görmürsən bir dənə evi bıra bilmirlər. Çünki sən çox zəif partkomsan. Estağfurullah. Partkom. Partkom. Sən heç bilirsən partkom kimdir? Deyərdim, ahi. Bilmirsən. Hey. Mən deyərdim. Aha. Partkom. Sovet quruluşunun ən möhkəm dirəklərindən biridir. Hüquq məcəlləsinin 96-cı səhifəsinin qıbəndində deyilir. Qıbəndi demə, qıbəndi bilirəm. İndi sən istəyirsən ki, mən sənin özünə də hüquq dərsi keçim ki, vəzifələrindən istifadə eləmək qaydalarını öyrənəsən. Xeyr, xeyr, nəvəzifə. Tam mən istəyirəm ki, bizim aram... Sən mənə əl vura bilməzsən, çünki sən məni xaricə aparmırsın. Yox, qoy bizim aramıza lafatanik məhəbbət olsun. Nə olsun? Platonik. Əzizim, sənin dediyin o platonik məhəbbətlə bir-birlərini sevənlər öz məhəbbətləri uğrunda ölümə belə gediblər. İstəyirsən ölümə gedim. İstəyirsən bax, quzu kimi qabağında məriyim. Da-da-da-da. Mən razı ola bilmərəm, sən öləsən. Əşi, niyə razı olmuşsan? Çünki əgər sən ölsən, bütün bir institut yetim qalar, hətta mənim. Kəy, bax, bu sağ. Əmrələ, gedim bulvara, 5-6 çayını çay içim, qalxın ışıqa özüm bırakmaşam. Niyə, məhz ışıqa? Orada böyük adamlar yığışırlar da, o çayxanada, ona görə. Onda inanarsan mənə. Yox, razı ola bilmərəm, əzizim əmişqa, bilirsən, gəl belə eləyək. Ax, sən bilirsən ki, mən bütün ömrüm boyu sənin əməllərinə hüquqi don giyindirirəm. Gəl yenə də belə eləyək, bir bəzi işləri qaydasına salaq, mən onlara hüquqi don giyindirir. Yox! Demokratiya adı altında. Oğlum, ya ölüm. Bir dəqiqə, nə? Oğlum, ya ölüm,
budur məsələ. Əmrə. Budur məsələ. Əmrə. Bəli. Oğlum ya ölüm? Bəli. Hər şeyi bilirdim, sənin Hamlətə döndüyünü bilmirdim. Biləydin, bu saat elə bir vaxt ki, bacardıqca bu dünyadan neysə qopartmalısan, qopartmalısan. Oradan kimdən, nədən, nə qopartırsan? Deməli, belə, səkinə də söz verib, qula məni də evi onların içindən birinə verib, alıram. Sonra! Nə sonra? Sənə aparıram! Hara? Aparıram! Hara? Abışa! Hara, hara! Abışa! Üçüncü reisə bilet tapa bildim. Zaman məlim indi çox rahatdır. Təyyarələr vaxtında uçur. Bəli, elə qatarlar da vaxtında gedir. Çünki kişi ora gedəni nəqliyyatda əməlli başlı qayda qanun yaradır. Elə, elə. Bəs burada niyə belədir? Buranı yəqin qəsdən onun nəzərindən qaçırırlar. Ay, sola, nə məsələ idi, nə təcil idi. Xeyr ola. Bilirsiniz. Bəli. Professor, ev məsələsi var, ev almışıq, biz istəyirik ki, Sarvan müəllimə otaq verək. Çox əliyyat, çox gözəl, çox yaxşı fikirdir, elə bilirəm. Uzun müddətli səfər ərəfəsində bu gözəl hədiyyə olar. Sarvan, o doktorluğuna etdiyimiz o kiçik qeydləri düzəltdim. Xeyr. Ha, qardaş, sən niyə belə təmbəl adamsan, hə? Ora çatan kimi mütləq düzəldib göndərginə. Sarvanın bu yeni üsulu akademiyada
Moskvalı deyirəm, yaman ək, səda doğru. Aferin, təbrik edirəm, təbrik edirəm. Profesör, biz burada kartof soyuruz, elimlə məşğuluz da. Məsələ onda deyirəm, başqa söhbət deyil. Deməli, otaq məsələsini... Bəli. Sarvan müəllim götürmək istəmir, bir vermək lazımdır sizə. Yo, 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 mənə yox, evi vermək lazımdır Sarvana. Neymət, səni... Biz istəyim, hər ki... Gələn ilin... Profesör, biz o evlə... Bir haqqəsində tapşırıblar mənə. Çox sağ ol. Qərb alimləri deyirlər ki, nev kurortologiya mövzusunda hələ belə əsər yazılmayıb. Sağ ol, profesör. Nə dərin məntiqi təxəyyülü varmış bu zalimin. Bax, belə əsərlərin yaranması Azərbaycanı kurort diyarına çevirəcək. Gün gələcək, dünyanın hər yerindən dincəlməyə Azərbaycana axışacaq. Bəli, cənnət görmək istəyən Azərbaycana gəlsin. Elədir, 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 tamamilə doğrudur. Profesör, bəli, mən sizi... İş burasındadır ki, bizdə bildiyim başqa iş əmələ gəlib. Burada bir Səkinə xanım var, Əmrah da istəyir ki, evi verək ona. Hamilə qadındır, o indi aləm vurur bir-birinə. Bu çox ciddi məsələdir, çox. Mənə də elə gəlir ki, evi vermək lazımdır o Səkinəyə. Bəli, yaxın illərdə Bakının ətrafı, Xəzərin sahilləri, Kurort diyarına çevriləcək. Bizim institutumuz biraz da genişlənəcək. Biz iki qat işləməliyik. Sarva! Sən uzaqlarda olsan da gərək, qardaş, bizlə əlaqəni üzməyəsən bizə, yaxından köməklik göstərəsən. Bəli, bəli. Ev məsələsi qaldır. Siz mənə eşitmirsiniz, elə deyirsiniz. Bu indi Səkinə xanım ki var, bəli. Aləmi vurub bir-birinə. Başa düşürsünüz? Bəli. İndi istəyirlər evi verək ona, Əmrah da çalışır. Bəli, bəli, hamilə qarın olmuşsun. Yaxşıdır, yaxşı evi verin o Səkinə xanım. Bəli, ələ. Beynəlxalq simpozumun bizim şəhərdə keçirilməsi barədə artıq qərar qəbul olunub. Gələn həftə biz bu işlə məşğul olmalıyıq. Profesor, ev qalım, ev. Bəli. Profesor. Sarvan. Sənlə harada görüşürük, xudafizləşirik inşallah. Profesor, mən sabah birinci reislə uçuram. Əla. O ki qaldı görüşməyə. Restoranların birində. Əla, restoran? Bəli. Bəs niyə restoran, niyə evdə yox? Yox, bilirsiniz. Səkinənin əri qoydu ki. Səkinənin əri kimdir? Səkinənin əri Cabbar. Cabbar kimdir? Ben deyim de size. Bu Səkinə kimdir? Menzil verin. Beynəlxalq simpoz. Ne beynəlxalq? Beynəlxalq simpoz. Yok. Kimdir bu Səkinə? Səkinə neçə illərdir bizə çaplayır. Axı vatan ağını çağırır. Yaxşı da evi verin o Səkinə. Hadi ben de onu deyirəm de. Bilirsiniz var. Bəli. Kime istəyirsiniz yığılın. Siz de gelmişsən evi verin. Mən bilirsiniz, məzuniyyətə çıxmalıyam, ona görə mən bilet də almışam, bugün axşam yola düşürəm, ərzəmi də vermişam, bəlkə də getdim, heç qayıtmadım. Yox, gedin sizi bir yerdə yola salam. Mən bir şeyi başa düşmədim. Zaman müəllim, siz deyirsiniz ki, istirahətdən sonra qayıtmayacaq. Bəli, qayıtmayacaq, qəti fikrimdir. Necə yanı qayıtmayacaqsınız? Mən bir şeyi başa düşmədim. Bəli. O, Səkinə kimdir, dedi. Bilirsiniz, beynəlxalq simpozyum daha. Yox, onun əri kimdir? Nimet, ne garip adamlar.
Qəribə adam hər yerdə var sevər. Həyat kabinetdə deyil, insanlar arasındadır. Gələk tez-tez kabinetdən çıxaq. Təəssüf ki, həmişə mümkün olmur. Geriyə qayıtmaq istərdim, məktəb illərdə. Hə, sonra tələb olacaqdın. Sonra komsomol işi, partiya işi. Bax, bircə gəlişinlə bu boyda in üstü qaldırdın. Bax, belə geçsə, səni mərkəz komitə aparacaqlar, Sevər. Heç nə, heç nə istəməm, heç nə. Sevər, bu neçə illərdə necə yaşamışsınız? Necə yaşamışam? Çoxlu kitablar oxumuşam. Deyirəm görəsən indi. Dədə Qorqudu oxuyan var. Sevər, Sevər. Mən inanmıram ki, sənin işlədiyin o idarədə səndən başqa Dədə Qorqudu oxuyan olsun. Niyə məncə var? Belə getsə Nemət, biz özümüz də hiss eləmədən öz mənəvi dəyərlərimizdən uzaq düşəcəyik. Elət, əgər belə getsə doğrudan da bu unutqanlıq bizi uçuruma aparacaq. Bu biz insanlardan asılı deyildir. Zamanın hökmü belə. Sevər, əgər 17 il qala bilseydin ki, axırı belə olacaq, yenə də partiyaya gedərdin. Bundan sonraki 17-li görmək də çox çətindir. Ona görə də heç olmasa, heç olmasa, tələbəli illərinə qayıdar. Hə, bənsiz qayıtma. Bənsiz qayıtma, Sevər. Yadındadır, Nemət. Birinci kursda oxuyanda Zəngilana getmişdik. Hə, yadımdadır. Amma nə üçün getmişdik, valla yadımdan çıxıb. Unutmuşsan. Hə. Unutmusansa, deməli xoşbəxt insansın. Məyər o səfərimiz belə maraqsız keçdi? Əksinə çox maraqlıydı. Amma əgər unutmusansa, deməli sevinç, səadət sənin yaddaşının gözlərini kör edir. Sevər. Həyatının, gəncliyinin ən dəyərli, ən mənalı çağlarını unutmaq. Bilirsən nə demək? Xoşbəxtlik deməkdir, Sevər. Xoşbəxtlik, yadındadır. Çınar meşəsində rastlaşdığımız Rəhim baba. O deyirdi ki, sevgi ömrün hər çağının Allahıdır, amma xoşbaxt ailənin heç nökəri də deyil. Yadımdadır. Amma nədənsə kişinin adını unutmuşam. Hə, onda əsl xoşbaxt adam elə sən özünsən. Bəs sən necə xoşbəxtsən mi? O nemət ki, mənə göz vurduğu üçün auditoriyada 100 tələbənin qarşısında Professor Muradova yağlı bir şillə çəkdi. Doğrudan o yazdığı niyə vurdu? O sənə göz vurandan sonra gəlib qulağıma pıçırladı ki, bəs gözəldir, onu mənə düzəldə bilərsən. Sonra nə oldu bilmədim. Şillər ildırım kimi çaxdı. Bir an mənə ilə gəldi ki, professorun üzündə od parladı. Yazıq Muradov elə instanı gedən oldu. Sonra rektor mənə dedi ki, laf əcəb eləmişsən, gələk bir şillə də o bir üzünə vuraydı. Sevər, doğrudan xoşbəxtlik nədir? Gözəl ailə qurmaq mı? Bütün ehtiyaclarını vaxtı-vaxtında ödəmək mi? İdeal bir qəhrəman olmaq mı? Bəs bu ideal qəhrəmanın özü kimdir? Kefli İskəndər mi? Gənc Verdir mi? Hamlet mi? Qoşqar Kəngərli mi? Gənc Nemət sənə. Həmişə gənc olan Sevər mi? Bax, mən bunların hərəsinə 100 ira tutardım. Ey Sevər, Sevər. Min illərdir dünya gedir, xoş gün adlı nura sarı. Min illərdir bu yollarda əngəl olub adamlara, bu dünyanın adamları, bu dünyanın bərbəzəyli adamları, bu dünyanın tək özünə çox gərəkli adamları, adamlara çox gərəksiz adamları, həm ürəksiz, həm diləksiz adamları. Salam da yoxdur. Sən bir işə bax, əbləh oğlu əbləh, əmrah da gəlib çıxmadı. Elə bil, həmən əmrah deyil ki, məni ilə eczamiyyətdə olanda həmişə səhər tezdən durub ayaqqablarımı təmizləyərdi. Yorğan döşəyimi yığışdırardı. Evimin bazarlığını eləyərdi, qulluğumda mıx kimi durardı. Sən bax, eşitdi ki, akademiyanın prezidentinə ərzə vermişəm, gedirəm, ötürməyə də gəlmədi, görürsün.
Ay atalar. Ay başıma dönüm. Vallahi mən başa düşmədim ki, bu Səkinə kimdir? Kimdir hamı zəng eləyib məni dəng eləyirlər ki, evi ver Səkinəyə? Ay başıma dönüm. Kimdir Səkinə? Əxlaqsız bir qadın. Sən bir işə bax. O boyda vəzifədə işləyənlər hamı mənə zəng eləyir, yalvarır. Ax! Ax bu dünyanın adamları. Hara baxır bu dünyanın adamları? Hara? Sevər xanım, beynəlxalq simpozyumun bizim şəhərdə. Siz orada gözləyirsiniz. Gəlmişsiniz. Gəlmişsiniz. Siz şərəfinizə bağlılar qaldınız. Gülək, gülək. Mən işən deyiləm. Buyurun o zaman bana buyurun. Salmalıyın, enişkinlər mi? Rəhmətimizin sağlığına. Dostluğumuzun sağlığına. İcazə verin, mən ürək sözümü deyim. Buyurun. Buyurun, buyurun. Mən akademiyanın prezidentinə ərzə verəndə, orada yazıb göstərmişəm ki, professor, mənim yerimi sənə tapşırsın. Mənə? Bəli, məni siz əvəz edəcəksiniz. Ay, yo, zaman müəllim, mənlə direktor olmaz. Zaman müəllim, o sizin kimi direktoru məktəbi bitirmir, ha? Mən elə belə də bildim ki, sən etirazim deyirsən. Ona görə orada göstərdim ki, sən razı olmasan, yoldaş Səmədzadə əvəz eləsin. Bizim də çiğrimizə durdur. Cavansan, yalnız sən bacaraksın. Sağ olun zaman müəllim, siz bir ay istirahat edəcəksiniz. İstəyirsiniz inşa edin orada. Deməli, bu gözəl kollektivimizə siz yeni ruhlu, Yeni bir insan kimi yazsanız, daha yaxşılar işiniz. Yox, bacarmaram. Yox. Əgər etiraz eləməsən, sən, o həyətdə, o tərəfdə yeni bir laboratoriya tikilir. Bax, oran müdür gedərəm, orada müdür olam, icazə versən. Sizin sağlığınıza, sağlığınıza. Amma bir xahişim də var ki, toyumuzda məni yatdan çıxardın. Sağ olun. Harada olsam ev, mən uça gəlib özümü çatdıracaq. Sizi yüreğinden təbrik edin. Sağ olun. Orada mən bir doyunca oynamalıyam. Ah! Sizin toyumuzda. 91 nömrəli qatara, ikinci platforma, 91. 91! 91! Yaxşı o zaman. Bu vaxta qədər zaman əsəmliyə qarşı vuruşur. Bəs bundan sonra nə eləyəcək? Mən əsəmlini çoxdan tanıyordum, amma heç vaxt inanmazdım ki, o öz vəzifəsindən belə asanlıqla vaz keçər. Valla o zaman müəllimin belə astaca getməsi məni dərin düşüncələrə qərq elədi. Görünür elə cəmiyyətimiz də bizim institutun günündədir. Buyurun, Sevər xanım. Beynəlxalq simpozyumda, deməsən mütləq neft kurortologiya mövzusunda gərək seriyəsən oradakı alimlər. Maşa, o de, o bina. Bizim binadır, belə köndələn diyanı bağa, dəqiq. Cavik, görmürsən onun balkonları, bax o evin, dəyirmi deyil. Maşa, sənə də bina bəyəndirmək olur. Maşa, o de, kölgədəki bina, əladır. Cavik, neynirsən qaranlıq evi? Qaranlıqda qızıl gül günəşsiz solan kimi solar. Yox. Maşa! O de, balkonu dar evi, beton evdə, amma əladır. Cavid,
Neymişsən biton evi? Soyuqdan bir dirəsmək istəyirsən? Masa, burada başqa bina yoxdur. Mən indi bina tikiyim burada. Gəlin! Bu xaramanın bir komendantı zadı yoxdur be ya. Mən komendant öyrənim. Yar olaydı. Əlində nar olaydı. Akşi salam. Əlvidi saxlas. Dayan görümü. Öyle olur. Sen kimsen, neçisin? Ben yine suda ocaksı işleyem. Oradaki karoğası işleyem. Ha, hara gidersen böyle akşi? Hara gidersen, neyve lazım. Nece yani neyve lazımdı? Bütün insanlar beşikten kabire kadar hak gedirler. Akşi, sakla, alimliği eleme. Bak gör karşındaki kimlerdi, biz onsuz da alim adamlarıq. Senin alimliğine ihtiyacımız yoktu. De görün. Alim olsaydınız. Dediğim hikmeti anlayardız. Ne? Bu beni anlamaz dedi. Heyecanlanma. Gel, ben anlamaz. Heyecanlanma. Mene dedi. Ben senin evi yoktu. Ali geçin üstünden daha sonra kirmeyin. Yaxşı, ay kişi bunlar bir tarafa. De görüm 72 nömrəli bina hansıdır burada. Neyve lazım. Necə yani neyve lazımdır? Mene orada. Yok, bize. Bize. Orada ev verir. Oh, ben de çok adama ev veririm. Elə hamısı sevinecek gelirler, ağlı gelirler. Yaxşı, uzunçuluq eləmə, hadi görüm 72 nömrəli bina bunların hansıdır, tez ol. 72 nömrəli bina bura gəl. Baxsın yavaş. O diki görürsən, ha. 72 nömrəli bina bak, orada olmadı. Mən göstərdiyim bina. Amma olmadı, yerində uşağa bakacaksın dikdiler. Sonra dediler ki, orada olmalı. O da olmadı. Yerinde doktorxana dikdiler. Öyle yaxşı elədiler dikdiler. Çünkü doktorxanasız, uşaq bahçesiz bir məhəllə bir şeye değmez. Ha! Ona dediler ama orada dikdiler. Dikdiler biraz. 3-4 mertebe kalkalım. Şükür. Şuna bakıp gördüm. Bu yaşayış binasını okuyor. Sen deme radyo o uşağı dikdiler oğlum. Kanlar iş icrası medet dedi ki... Ne dedi iş icrası? Dedi ki medet. 72 nömrəli binanın hiç özünü koyulmayın. Özünü koyulmayın. Ha? Hiç özünü koyulmuyor. Bas. Pullarımız. Pullarımız. Ben ne kadar verdim? Emrah! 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 Ne oldu benim ev? Qara qışqını salmışsın. Adam ra! Hə. Sən belə ağız bəhəmlik eləmisən ki, ya. Nə olub be? Mən Səkinənin pullarını dalına keçirsən. Nə pul? Nə pullarına acılab? Nə pul, ey hansı pul? Necə hansı pul? Ev üçün sənə verdiyim pul. Əşəyib, əşəyib dağlarsın, ha? İndi tərə. Ha, vaxt dağılacağım. 3 ilə? 5 ilə? 15 ilə? Şimdi alarsın, ha, nə olub be? Qaça-qaça. Arvada gülmüşdür. Məniyle mi danış? Məniyle! Seninle danışsam ki... Ömrüm oraya arvada din çıxartmazam. Emre! Ben, kim ne danışı? Ben bu paduşkanı ne vaxtacan karnını yazdıracağım, he? Ne diyorsun o yazdı? Ne vaxtacan karnını yazdıracağım? Ne Proyektler hoşuma gelmediği için gitmiştim Dubai'da ev lahiyesi sipariş vermeye. Orada öyle şeyler de satırlar. Entrikasından
maaşı puldur, pul. Hey Səkinə, Səkinə. Sənin kimilər yaman çoxalıb. İndi mən hamımızın sağlığına bir-bir vadələr qaldıracağım. Mən ilk növbədə sözümü Nemət Səmədzadiyə deyirəm. Nemət, sən özünü günahkar saymaya bilməzsən. O boyda en üstün yer komu oldun, neçə-neçə kitablar çap etdirdin. Bəs bu millətin, bu xalqın ziddin olan proseslərə niyə uzaqdan baxıb gülürdün? Niyə susurdun? Sən də partiyacı deyildin ki, səni partiyadan çıxartsınlar. Niyə isyankar olmadın? Bax, buna görə sənə ən ağır cəza düşür. Razısan? Razıyam. Sənin şərəfinə. Get, adam ol, gəl. İkinci sözüm Sevər xanımadır. Sevər xanım, yoldaş komünist. 19 il partiya sıralarında külün vurdu. Neçə cəfəng mövzular üstündə baş sındırdı. Amma bir dəfə də olsun bu xalq haqqında, millət haqqında fikirləşdin mi? Yox. Buna görə də sənə də ən ağır cəza düşür. Amma sonralar sən səhvini anladın, partbiletini meydanda yandırdın. Bax, buna görə verilən cəzadan 3 il azaldıram. Razısan? Bəli. Amma bu da sənə çox ağır cəza olur. Ona görə ki, həbsxanadan çıxandan sonra oturub ərini gözləyəcəksən, gözləyəcəksən ki, nə vaxtsa ərinə anı istəyə biləcəklər. Sənin şərəfinə səbəb, get, komünist olma gəl. Kimin növbəsi də o gəlsin. Ha? Tutarım bizim. Ah, Səkinə, Səkinə. Sovet hökumətindən axırıncı evi sən aldın. Aaa! Qoydunuz ki, alın. O nə evidir, Nemət? Onun heç özülü də yox idi ki. Bir də ki, sovet vaxtı bütün alıb dəyişdiyim evləri hamısını öz halal pulumla alıb dəyişdim. Hey, Səkinə, bəli, Səkinə. Bəli. Səni, bir də sənin ərini sürgün eləyirəm Dubaya. Razısan? Hara? Dubaya! Nə ağır cəza oldu, Nemət? Heç güldüyünüz Sovet hökuməti o qulaməli kişini valideynlərlə bir yerdə Sibirə sürgün eləməmişdi. Siz onlardan da qəddarsınız. Sovet hökuməti səhv eləyib, Səkinə. Əgər Sovet hökuməti qulaməli kişini Sibirə sürgün eləsəydi, yazıq kişi burada qalıb bu əzablara dözməzdi. Gəl Qulaməli kişi, gəl. Bu kişinin gözünün qabağındaca dədə-baba mülkünü satıb özünə salıblar zirzəmiyə. Qulaməli kişi, sənin cəzan ağırdır. Deyirəm, gəl pul yığaq verək sənə. Get Sibirə, ata-ananın qəbrini tap, ziyarət elə. İstəyirsən orada qal öl, istəyirsən gəl burada öl. Ulu babanın yanında bastırsınlar. Necə, razısan? Razıyam, qadın. Sənin şərəfinə, Qulaməli kişi. Çox sağ ol, razıyam. Hə, professor, qoşqar kəngərli. Hə? Professor, bəli. Sən bütün bir xalqa qarşı etinasızlıq göstərmişsən. Heç bilirsən bunun adına nə deyirlər? Milli xəyanət. Niyə? Ona görə ki, nəhəng alimsən. Keçmiş imperiya boyda adın sanın vardı. Başını qatmışdın elmə, elə bilirdin ki, hər işi görürsən. Amma bu millət haqqında, bu vətən haqqında uca kürsülərdən bir dəfə də olsun öz sözünü demədin. Deməyə qüdrətin çatmadı, professor. Bəs o birisi, adını dilimə gətirmək istəmirsən. Bilirsən o nə dedi? Bilirsən nələr uydurdu? Yadındadır. Yadımdadır. Dedi ki, kişi, siyasi bürodan gedən kimi bütün Qarabağ aləminə, daha doğrusu bütün Qərb aləminə haray saldı ki, bəs Qarabağ plançəsini. Yadındadır? Yadımdadır, yadımdadır. Bəs sən niyə? Sən niyə cavab vermədin? Niyə dinmədin? Adın sanın ondan əski idi, yoxsa elmin, biliyin? Bəs niyə Moskvadakı həm vətənlərimizi ayağa qaldırmadın? Bax, buna görə sənə güllələnmə düşür, professor. Güllələnmə! Amma sonra sən də səhvini anladın. 3 il meydanda yatdın. Bax, buna görə sənin cəzanı əvəz eləyirəm ömürlük
həbs cəzası ilə. Razısan? Ha, razıyam, razıyam. Nemət insanın yaxşı günü də olur, pis günü də olur. Tək ki mənəviyyatı pozulmasın. Mən o nikbin adamam. Dediyin o haqlı cəzaları da çəkməyə razıyam. Biz xahiş eləyərik. Həbsxana müdürünə xahiş eləyərik. Sən üçün xıdmanı bir kamera ayırarlar, yazı pozunla məşğul olarsan. Tarıxmayasan deyə hər bazar günü gələcəm, həbsxana müdürünə icazə alacam. Yazdıqlarını götürüb birbaşa mətbuata. Razısan, professor? Razı. Sənin şərəfinə. Qələmin iti olsun. Razı. Sağ ol. Razıyam. Ha, bizim Sardar Qaradağlı. Ay, pərsiz adam. Sən ölkənin fəlakətli çağında pul darıca getdin Küveytə. Oranda yaratmağın, ay pərsiz adam. Bombalatdın oranı. Ayağın düşmədi ora. Bilmirəm səni buranın qanunlarına mühakimə edeyim, yoxsa oranı? Buranı. Sən ora gedəndə qonşularımızın hallı pullu dayıları, əmiləri, oğulları dünyanın hər yerindən ora. Biri pul basırdı. Biri silah götürürdü. Və sən neynədin, ay tərsin? Bekir bəsin deyim. Bəlkə də azdır. Sənin şərəfinə. Get. Adam ol, gəl. Get. Ha, mühakimə qutardı. Düşmən. Ha, zaman müəllim, zaman müəllim. Mən 19 ildir sizi mühakimə edirəm. Cinayət məcəlləsinin bütün maddələrini tətbiq eləmişəm. Daha əlavəm yoxdur. Yoxdur zaman bəllə. Sizin şərəfiniz. Alo. Əfəndim? Əvət, əvət. Sekinəni mi? Bir dakika. Alo. Hı, mərhaba. Yüklər gəldi. Necə yəni tamojnu buraxmış? Axı sənədlərin hamısı öz qaydasındadır. Hə? Hə, nət yapmaq? Mən özüm deyilmişim. Yaxşı, yaxşı, bəkliyin, gəlirəm. Bilirəm, mən siz iş görə bilmirsiniz. Bunlar qapıda geçirmək. İndi söz mənimdir. Buyurun zaman mənim, buyurun. Səkinə getdi. Əmrah getdi. Siz elə bilirsiniz, yalan palan da getdi. Yox, onlar bugünün, bu zamanın yalanıdırlar. Onlar hər vaxt qayıda bilərlər. Zamana onları hazır eləyib getirdi süfrə başına. Əl qolumuzu bağladı, qaldıq matdım-matdım baxa-baxa. Qardaşın qardaşdan, dostun dostdan xəbəri olmadı. Azadlığa çıxdıq. Azadlığı azadlıqdan qorumaq lazımdır, qorumaq. Hara baxır bizim bu dünyanın adamları? Hara? Bu dünyanın adamları, bu dünyanın bərbəzəyli adamları, həm ürəksiz adamları, bu dünyanın tək özünə çox gələk adamlar. Bu dünyanın əzəli sonu var, sən üçün qalır. Yeah.
kaçmışsan, garip gecelere dönmüşsen, niye böyle değişmişsin? Dünya niye değişmişsin? Özüne gayet dünya, özüne gayet insan, özüne gayet. Dünya, evet bizim bahar, kuşlar.